Salam dəyərli tələbələrim. Bugünkü mövzumuz fiqur arçılığının mövzusudur. Fiqur arçılıq möscumda sualların əksəriyyətinin həlli hərəkət qaydasına əsaslanır. Yəni əksər sualları həll etmək üçün fiqurun hansı istiqamətdə, nə qədər hərəkət etdiyini izləmək kifayət edir. Biz daha öncə sizinlə fiqur analogiyaları mövzusu keçmişik. Analogiyada istifadə olunan qaydalardan, qanunluqlardan burada da istifadə oluna bilər. Dostlar, gəlin baxaq bu zaman birinci suala. Birinci sualda hərəkəti izləsəm ya təkcə dairənin hərəkətini izləyib sualı həll edirəm ya da ki kvadratın hərəkətini izləməklə sualı həlləmək mümkündür. Gəlin birinci dairənin hərəkətini izləyək. Dairə bizdə baxın sağ yuxarı tərəflikdə. Əgər bu dairəni saat əqrəbinin istiqamətində 45 dərəcə hərəkət etdirsəm, bu zaman dairə bizdə sağ orta tərəflik olar. Bundan sonra dairə bizdə sağ orta tərəflik oldu ikinci şəkildə. Bu şəkli mən yenə saat əqrəbinin istiqamətində 45 dərəcə hərəkət etdirsəm, dairə bizdə sağ aşağı tərəflik olar. Yəni sağ küncə düşmüş olur. Və növbəti şəkli də 45 dərəcə saat əqrəbinin istiqamətində hərəkət etdirsəm, bu zaman dairə bizə gəlib tam aşağı tərəflik göstərəcək. Dairə tam altdə olmalıdırsa, hansı variant ödənilir? E variantı ödənilir. Yəni dördbucaqlı fiqurun hərəkətini izləmədən Yalnız dairənin hərəkətini izləməklə sualı həlləmək olar. Çünki dairənin tam şəkildə altda verildiyi variant yalnız E variantıdır. Belə dördbucaqını izləyib sualı necə həll edə bilərəm, dostlar? Ee, biz sizlə daha öncə analogiya mövzusu keçəndə fiqur analogiyaları mövzusu. Həmin vaxt demişdik ki, biz e, fiqurun şəklini vərəqə çəkib, həmin vərəqi 90 dərəcə və ya 45 dərəcə və ya 135 dərəcə fırlatmaqla, yəni uyğun dərəcə deyim də belə deyək. Uyğun hər hansı bir dərəcədə fırlatmaqla qarşısındakı digər fiquru ala bilərik. Burda da yaxşı olar ki, ya siz verilən bu dördbucaqlı fiquru hər dəfə saat əqrəbinin nəxsinə vərəqə çəkib hərəkət elətdirəsiniz 45 dərəcə, ya da ki, fiqurun hər hansı bir hissəsini izləyib onunla da davam edə bilərsiniz. Baxın, birinci verilən fiquru, yəni dördkünc fiquru 45 dərəcə saat əqrəbinin əksinə hərəkət etdirsəm, 45 dərəcə dönəndə bunun qara hissəsi, baxın, istiqaməti bu formadadır. 45 dərəcə dönəndə bu forma, baxın, bizdə tam sol tərəfli olur. Bu hissə bizdə sol yuxarı küncdə idi, baxın, künc hissəyə düşmüşdü. 45 dərəcə dönəndə tam sol tərəfli olur. Bir də şəkli mən 45 dərəcə saat əqrəbinin əksinə fırlatsam, bu zaman Bizdə tam sol tərəfdədir, sol aşağı tərəfə qaresisə düşmüş olacaq. Və bu şəkli də saat əqrəbinin əksinə 45 dərəcə döndərəndə sol aşağı tərəflik olan fiqur tam şəkildə alt hissəyə düşür. Yəni qaresisə bizdə tam adda olacaq. Tam adda olacaqsa yenə doğru cavabımız E variantı alınır. Ya da zolaqlı hissə ilə də izləyə bilərsiniz. Əgər zolaqlı hissəni izləsəm, sualı həlləlməyə çalışsam, bu zaman zolaqlı hissə bizdə sağda, aşağıda küncdədir. 45 dərəcə saat əqrəbinin əksinə döndərəndə zolaqlı hissə bizdə gəlir tam sağ orta tərəfli olur. Bir də 45 dərəcə saat əqrəbinin əksinə hərəkət etdirsəm bizdə sağ yuxarı tərəfli olur. Bir də 45 dərəcə döndəndə e, B dedik ki tam yuxarıda orta hissədə alınmalıdır. Zolaqlı hissə tam yuxarıda orta hissədə hansı variantda alınır? Yeni E variantıdır. Başqa heç bir variantda ödənmir. Amma yaxşı olar ki Əgər siz dördbucaqla ilə hərəkət edib suala axtarmaq istəyirsinizsə, bütövlükdə dördbucaqlunun şəklini vərəqə çəkib, hər dəfə vərəqi saat əqrəbinin əksinə 45 dərəcə hərəkət elətdirəsiz. Amma ə, biz ümumiyyətlə belə deyək ki, fiqur analogiyaları mövzusunda bütövlükdə fiquru çəkib hərəkət elətdirərdik. Fiqur arıcılıq mövzusunda isə fiqurun hissələri ayrı-ayrılıqda hərəkət edir. Yəni biz kvadratla, baxın burada verilən kvadratla dairəni eyni vaxtda hərəkət elətdirsək, doğru cavab ala bilməyəcəyik. Çünki dairə bayaq göstərdiyimiz kimi saat əqrəbin istiqamətində hərəkət eləyir, amma ki kvadrat saat əqrəbin əksinə hərəkət et etmiş olacaq. Bundan sonra dostlar baxırıq ikinci suala. İkinci sualı da belə deyim ki, baxın ikinci sualı yenə vərəqə çəksəz, birinci şəkildə Birinci şəkli vərəqə çəkib saat əqrəbinin istiqamətində 90 dərəcə hərəkət elətdirəndə ikinci şəkil alınacaq. İkinci şəkli də 90 dərəcə hərəkət elətdirəndə saat əqrəbi istiqamətində bizdə alınmalıdı cavab. Və üçüncünü də saat istiqamətində 90 dərəcə fırıldandanda alınacaq nəticə də dördüncü şəkil. Gəlin bunu belə izah edək. Biz bilirik ki, şəkli 90 dərəcə saat əqrəbi istiqamətində aşırdanda Hər bir hissə bir addım yer dəyişir. Yəni sol tərəfdə gördüyümüz hissə yuxarı qalxmış olacaq. Bu zaman sağ tərəfdə gördüyümüz hissə, daha dəqiq desəm, baxın, yuxarı tərəfdə gördüyümüz hissə sağa gəlib düşür. Bundan sonra sağda gördüyümüz hissə aşağı gəlib düşəcək və və altdə gördüyümüz hissə isə gəlir sol tərəfə çıxır. Baxın, izləyirsinizsə, hər birisi bir, bir addım yer dəyişmiş olur. 90 dərəcə saat əqrəbin istiqamətində şəkli fırladanda sol tərəf yuxarı qalxdı, yuxarı hissə sağa gəlir. Baxın, bir dənə A-mız vardı, bu sağa gəlibdi. Sağda 2 dənə A var idi. Bu 2 dənə A ortada aşağı düşür və alt hissədə 1 dənə A var idi. Saat istiqamətində 90 dərəcə fırladanda bu gəlib sol tərəfə çıxır. Yəni həmin formanı almış olduq. Əgər bu qaydanı izləyə biliriksə, bu zaman onda eyni qayda ilə hərəkət eləsəm Üçüncü şəkildə də saat əqrəbi istiqamətində ikincini fırladıb necə ola bilərəm? Yuxarıdakı hissə bizə düşməlidir sağ tərəfə. Yuxarıda 2 dənə A. Sağ tərəfə düşəcəksə, bir addım hərəkət eləndə sağa gələcəksə, baxın B variantında 2 dənə A-nın sağda, ortada olması ödəyir. Bir də eyni zamanda D variantında da sağda 2 dənə A-nın ortada olması ödəyir. Buna görə A variantı, C variantı, E variantını çıxa bilərəm. Bundan sonra davam eləsəm Sağ tərəfdə bizdə 1 dənə A var. Bu A-nı izləsəm, sağ tərəfə qərbi istiqamətdə 90 dərəcə hərəkətdə sağ tərəf aşağıya düşmüş olacaq. Və sağ tərəf aşağı düşürsə, aşağıda bizdə 1 dənə almalıdır. Və bunu da sağ istiqamətə fırladanda A bizdə yuxarıdan ikincisə burada sağdan ikinci olmalıdır. Yəni baxın bu mövqeydə dayanmalıdır. Bu mövqeydə dayanması bizdə B variantında ödənilir. Amma D variantında ödəmir. Buna görə D variantda çıxır, qalır B variantı mən sizə şəkli belə deyək ki, burada e, PDF üzərində göstərdiyim üçün ola bilər ki, biraz çətinlik çəkə bilərsiniz. Amma yenə deyirəm, ən ideal variantı şəkli vərəqə çəkirsiz. Vərəqi hər dəfə 90 dərəcə saat əqrəbi istiqamətində aşırdanda gəlib B variantını rahatlıqla görə biləcəksiniz. Dostlar, növbəti keçirik 3-cü suala. 3-cü sualda, baxın, hərflər addım-addım hərəkət eləyir. Hərfin biri saat istiqamətində gedir. Biri saatın əksinə gedir, biri bir addım gedir, biri çadımd və s. Yəni hərflərin hamısı eyni qədər hərəkət eləmədiyi üçün analogiya sualı kimi fiquru eyni vaxtda döndərə bilməzsiniz. Yəni bütövlükdə fiqurun hərəkətinə baxmırıq, fiqurun hissələrinin hərəkətinə baxmış oluruq. Baxın, burada A hərfinə izləsəm, A solda yuxarıdadır, saat təqrəbinin əksinə. Bir addım yer dəyişsə bura gəlir. Yenə saatın əksinə Bir addım yer dəyişəndə, baxın nöqtə qoyduğum yerə gəl çıxır. Saatin əksin yenə bir addım yer dəyişəndə aşağıdakı baxın budamə düşür və bir addım da saatin əksin yer dəyişəndə B-nin olduğu yerə gəl çıxmalıdır. Demə sağda aşağıda olmalıdırsa, bu şərti ödəyən bir dənə yeganə B variantı var. Cavabımız B variantıdır. Amma dostlar, mən C-nin hərəkətini izləsəm, C A kimi hərəkət eləməyəcək. C baxın bizdə sağ tərəfdə burada bir yerdədir. C isə saat əqrəbi istiqamətinə bir addım döndəririk. Baxın, A saatın əksinə hərəkət edir, amma C isə saat əqrəbi istiqamətində hərəkət edir. C-ni saat istiqamətində bir addım yerini dəyişsə, baxın, nöqtə qoyduğum, üzrə sayın, bir addım yox, hətta 2 addım yer dəyişir. C 2 addım yer dəyişir, bura gəlib çıxır. Saat istiqamətində yenə 2 addım yer dəyişsə, baxın, A-nın yerinə gəldi, çıxdı. Saat istiqamətində yenə 2 addım yer dəyişsə, baxın, gəlib bu nöqtə qoyduğum yerə çıxır. Bundan sonra 2 addım yer dəyişəndə gəlib çıxacaq. Baxın, ikinci nöqtə qoyduğumuz yerə. Buna görə yenə doğru cavabımız olacaq bizdə B variantı. Növbəti dostlar, baxırıq 4-cü suala. 4-cü sualda e, burda düzbucaqlının hərəkətini izləsəsiz. Düzbucaqlı bizdə bir dəfə sağda, aşağıda küncdə olub. Əgər saat əqrəbinin əksinə 90 dərəcə hərəkət etdirsəsə qalxacaq sağda yuxarıya. Yenə saat əqrəbinin əksinə 90 dərəcə hərəkət et etdirsək solda yuxarıya gəlir. Yenə saat əqrəbinin əksinə 90 dərəcə hərəkət et etdirsək solda aşağıya gələr. Deməli, düzbucaqlı hər dəfə saat əqrəbinin əksinə 90 dərəcə hərəkət edir. Siz bu şəkli düzbucaqlını dairə xaric, hələ ki dairəyə baxmıram. Düzbucaqlını çəkib e, kvadratın içərisində çəksəzs və şəkli hər dəfə 90 dərəcə saat əqrəbi əksinə hərəkət et etdirsəsiz Yəni gə düzbucaqlının yerinə dəqiqinə tapmış olarsınız. Və bu məntiqlə yanaşsaq dostlar, növbəti dəfə də düzbucaqlının saat əqrəbinin əksinə 90 dərəcə aşırdanda düzbucaqlı gəlib bizdə bu dəfə sağ küncdə olmalıdır. Düzbucaqlının sağ küncdə olması bütün variantlarda ödənilir. Bir dənə E variantında solda küncdədir, ödənməyəcək. Buna görə qalır bizdə 4 dənə variant. Bir də ki düzbucaqlının rəngi həmişə dəyişməz qalıbdı, boz rəngdədir. Amma A variantında düzbucaqlının rəngini ağ rəngdə verib. Rənginə görə A variantı da çıxır. İndi isə dostlar, gəlirik dairənin yerinə. Dairə bir dəfə, baxın, bizdə şəklin ucunda dayanır. Növbəti dəfə dairə divara sökənizək formada dayanır. E, növbəti dəfə yenə, baxın, düzbucaqlının uc hissəsində dayanır, ucunda dayanır. Növbəti dəfə yenə Vasın kvadratı söykənən formada, yəni divara söykənən formada dayanıb. Növbəti dəfə yenə dairə nə olmalıdı? Ucu da dayanmalıdı. Bir dəfə dairə düzbucaqlının ucu hissəsində olur, yəni kənarda qalır. Bir dəfə isə gəlir kvadratın xəttinə söykənir, yəni divara söykənir. Ən son bizdə divara söykəndiyi üçün bundan sonra çiçəklə dairə ucda olmalıdı. Dairə ucda olacaqsa, bu bizdə C variantında ödənilir. B-də dairə ortadadır, beynində götürmürəm. D də dairə divara sülkənib. Baxın, bunu da götürmürəm. Qalır bir dənə. Doğru cavab C variantı. Ya da şvai formada bir həllində deyim, dostlar. Siz onsuz da düzbucaqlını əgər vərəqə çəkib hərəkət etdirsəsiz, yəni kvadratı çəkdirsiz, içərisində də düzbucaqlını çəkib hərəkət etdirirsiniz. Bu zaman şəkli 90 dərəcə fırladanda, saat əqrəbinin əksinə. 90 dərəcə fırladanda şəkil sizdə baxın gəli bu formada göstərəcək. Və dairə ucdadırsa dairənin yerini tərsinə dəyişib yuxarıda göstərməlisiniz. Yəni dairə uca istəyə dayandanda yerini dəyişib yuxarıda göstəririk. 90 dərəcə aşırdanda. Bir də aşırdırsız, dairə küncə düşürsə, o zaman uca gətirirsiniz. Yəni o məntiqlə də baxmaq olar. Amma onu burada şifahi şəkildə deyə bilmirəm, çünki yazılı şəkildə üzərinə göstərmək lazımdır. Növbəti dostlar, gəlirik 5-ci suala. 5-ci sualda məntiqi əlaqəsi belədir ki, Baxın, biz burada həmişə A hərfinı görürük. Amma B hərfinı bəzən görürəm, bəzən görmürəm. C hərfinı də bəzən görürəm, bəzən görmürəm. Səbəb ondan ibarətdir ki, A hərfi həmişə hərəkət eləyəcək. A hərfi hansı hərfin üzərinə düşürsə, biz həmin hərfi görməyəcəyik. Gəlin baxaq, A hərfi bizdə burdadır. A hərfi saat əqrəminin istiqamətində 90 dərəcə qaldı bura düşür. Bir addım da saatın istiqamətində hərəkət et etsə sağa gələr. Bir addım da saat istiqamətində gəldikdə sağa aşağı düşür. Bir addım da saat istiqamətində dönəndə A gəlir C-nin yerində görsənir. A solda aşağıda olacaqsa bu zaman ya A variantıdır ya da D variantıdır. Buna görə B, D, C variantlarıdır. Çıxıram gedir. Bir də nəyə diqqət edirsiniz? Baxın, B-ni mən birinci şəkildə olduğu yerdə görürəm. İkinci şəkildə də B-nin yeri dəyişməyib. Yenə olduğu yerdə görürəm. Amma üçüncü şəkildə B-ni görə bilmirəm. Səbəb ondan ibarətdir ki A hərəkət edəndə gəlir B-nin üzərinə düşüb. A B-nin üzərinə düşəndə B artıq görünmür. Və A-nı bir neçə dəfə hərəkətini izləsəsiz, bu zaman deyə bilərsiniz ki, birinci şəkildə də biz C-ni görmürük. Birinci şəkildə C-ni görməməyimizin səbəbi odur ki, yenə A C-nin üzərinə düşüb deyə bu dəfə C görünmür. Yəni dostlar, belə nəticəyə gəlirəm ki, A hər də hansı hərfin üzərinə düşürsə, biz həmin hərfi görməyəcəyik. Onda burda da sonuncu şəkildə də A hərfi baxın C-nin üzərinə düşüb. Bu zaman mən C-ni görməyəcəm. C-ni görməyəcəmsə D-də çıxır, qalır bir dənə A variantı. Növbəti 6-cı suala baxırıq dostlar. 6-cı sualda artıq hərəkət deyil, burada fiqurların sayıdır. Baxın, burada qara rəngdə damamız var, boz rəngdə bir də ağ rəngdə olan damalarımız var. Qara damadan izləsiz sayını, qara damadan birinci şəkildə 4 dənədir. İkinci şəkildə qaradan 3 dənədir. 3-cü şəkildə qara damadan 2 dənə var. Onda növbəti şəkildə də qara damanın sayı 1 dənə olmalıdır. Azala-azala gedirsə qaran sayını 1 götürməliyəm. Qaran sayı 1 olmasa A-da var, C-də var. B variantında da D-də, E-də bunlarda yoxdur. Bundan sonra mən ya ağı ya da bozu izləməliyəm. Baxın, burada bozu izləsəm, bozdan 1 dənə var, bozdan 2-ci şəkildə 2 dənə var, bozdan 3-cü şəkildə 3 dənə var. Onda növbəti 4-cü şəkildə də bozun sayı 4 dənə olmalıdır. Bozun sayının 4, -dən də -də 4 dənə olması A-da 3 dənədir, ödənilmir, amma C-də 4 dənədir, ödənilir. Buna görə doğru cavabımız C variantıdır. Növbəti dostlar 7-ci suala baxırıq. 7-ci sualda baxın, burada xətlərin hərəkətini izləsəm, birinci bizdə xəttimiz bu formadadır. Bu xəttin aşağı üçcüncü nöqtə olduğu kimi saxlayıram, yuxarı üçcüncünü saat əqrəbi istiqamətində döndərirəm. Bu zaman Yuxarı hissə baxın gəlib bura düşür. Növbəti dəfə yenə aşağı hissə olduğu kimi qalır. Yuxarı hissən saat əqrəbi istiqamətində 1 vahid irəllədirəm. Baxın 3-cü şəkildəki kimi görsənir. Bundan sonra yenə sol tərəfə aşağı hissən olduğu kimi saxlayıram. Sağ tərəfdəki yuxarı hissəni bir addım saat istiqamətində döndərirəm. Bu zaman baxın şəklin bir hissəsi, baxın bu formada görsənəcək. Xəttimizin biri bu formadadsa, bu bizdə B-c, B-də C-də, bir də D-də ödənilir. A variantı ilə Y variantında ödənməyəcək. Bu zaman baxırıq digər xəttimizə. Digər xətti izləsək, dostlar, digər xəttimizə diqqətlə baxın. Xəttin bir ucu burdadır, bir ucu burdadır. Əgər bu xətti saat əqrəbinin əksinə hərəkət etdirsəm, yəni xətti bir addım hərəkət etdirsəm, xəttin aşağı ucu, baxın, gəlib bura düşəcək. Yuxarı ucu isə qalxacaq, baxın bu hissəyə. Və xəttimiz, baxın, bizdə beləsinə görsənəcək. Xəttin deməli ucu istiqamətə saat əqrəbinin əksinə bir addım hərəkət elətdirəndə aşağı hissəmiz bir addım sağa gəlir, yuxarı hissə də saat əqrəbinin əksi olduğu üçün bir addım yuxarı gəlir və xəttimiz baxın ikinci şəkildəcə görsənir. Bundan sonra bu xətti də yenə saatın əksinə bir addım döndərsəm, aşağı ucu baxın növbəti bu hissəyə gələcək, yuxarı ucu isə qalxacaq baxın bu hissəyə və xəttimiz baxın belə bir formada görsənəcək. Bundan sonra yenə bu xətti, baxın bu xətti saatin əksinə bir addım döndərsəm, aşağı ucu qaldır, baxın düz ortuya, yuxarı ucu isə saatin əksinə dönəndə gəlir bura və xəttimiz baxın bu formada görsənir. Xəttinin bu formada olması qalan variantlardan hansında var? D-də də yoxdur, C-də də yoxdur, qalır bir dənə B variantı. Buna görə doğru cavabımız B-dir. Növbəti dostlar, baxıram 8-ci suala. 8-ci sualda baxın, burada bir qalın xətlərimiz var, bir də ki nazik xətlərimiz var. Qalın xətti izləsəsəz, qalın xətt bir dəfə necədir? Üfüqüdür, növbəti dəfə şaquludur. Yenə növbəti dəfə üfüqi verib, onda növbəti şəkildə yenə şaqul olmalıdır. Qalın xətt şaqul, yəni yuxarıdan aşağı olacaqsa, bu formada olan bizdə A və D variantlarıdır. Deməli B variantından C variantı doğru ola bilməz. Bu iki variantı çıxıram. Bundan sonra nazik olan xətləri izləsəsəz, gəlin baxaq. Aşağıdakı xətti izləsəm aşağıda çıxıb burdadır. Saat əqrəbinin əksinə 45 dərəcə hərəkət eləsə, həmin xətt baxın düz burda olacaq. Bir də həmin xətti 45 dərəcə saatın əksinə döndərsəm, gəlir baxın sağda düz ortaya düşür. Baxın bu qalın xəttin üzərinə düşübdür. Qalın xəttin üzərinə düşdüyü üçün üçüncü şəkildə bu görsənmir. Növbəti dəfə 190 dərəcəyə döndərəndə həmin xətt qalxır bizdə sağda başlayır. 45 45 hərəkət eləyirdi. Bir də 45 döndürəndə sağda yuxarı hissəyə düşür. Sağda yuxarıda olması bizdə bir dənə qalan variantlardan A, D, E-dən D-də var. Buna görə doğru cavabım D variantı olacaq. Digər variantları çıxıram. Burda bir dənə də bizim başqa bir xəttimiz var. Baxın yuxarıda olan ilk şəkildəki bu xətt. Bu xətti əslində biz görmürük. Səbəbi ondan ibarətdir ki, o gəlib qalın xəttin üzərinə düşdüyü üçün ən sonda biz onu görmürük. Səbəbi bundan ibarətdir. Amma ki, ürəyinizə qaranlıq qalmaması üçün mən bunu sizə yenə də izah edəcəm. Baxın, bu xətti saat əqrəbinin əksinə 45 dərəcə döndərsəm, gəlib baxın bura düşəcək. Düz düşüb bu istiyə. Bir də bunu saatın əksinə 45 döndərəndə gəlib baxın düz bura düşür. Bunu bir də 45 dərəcə döndərəndə bu düşür düz ortasıyə. Baxın, düz ortaya düşəcəksə D variantında xəttlə üst üstə düşüb. Biz ona görə onu görmürük. Onun üçün yenə də cavabımız nədir? D variantıdır. Növbəti dostlar, 9-cu suala baxırıq. 9-cu sualda hər bir fiqur bir addım, bir addım hərəkət edir. Öz yerində qalmaqla saat əqrəbinin istiqamətində bir addım hərəkət edir. Baxın, birinci bu dördbucaqlığa baxsam, bu dördbucaqlığın sol tərəfi qaradır. Bu dördbucaqlığı 90 dərəcə saat əqrəbinin istiqamətində döndərəndə həmin dördbucaqlığın yuxarı hissəsi qara olur. Yəni qara hissəsi yuxarıda qalır. Və bunu bir də 90 dərəcə saat <coughs> sağa fəqrəmin istiqamətində fıradanda bu zaman qara hissəsi gəlir sağda göstərir. Bundan sonra bir də 90 dərəcə fıradanda növbəti şəkildə qara hissəsi bizdə olmalıdı aşağıda. Demək qara hissə aşağıda olacaqsa bizdə ya cavab A variantıdır, ya da E variantıdır. D variantı, B variantı, C variantı bunlar çıxır. Ya da belə deyə bilərsiz. Qara hissə bir dəfə soldadır, bir dəfə yuxarıdadır, bir dəfə sağdadır, amma qaranız sırf altda olmasın, görməmişəm. Buna görə növbəti şəkildə qara sırf altda olmalıdır. Yəni bu məntiqlə də baxa bilərsiniz. Deməli dostlar, mən sizə bir hərəkət formasını, bir də ki, hər dəfə hansı hissədə olur, bu formada tapmağı dedim. İndi bunu bildiksə, ikinci baxın, burada verilən bu şəkillə baxıram. Qara dördbucaqlı solda aşağıdadır. Qara dördbucaqlı Solda yuxarıdadır. Qara dördbucaqlı sağda yuxarıdadır. Baxın, balaca qara dördbucaqlı bir dəfə sol aşağıda olub, bir dəfə sol yuxarıda olub, bir dəfə sağ yuxarıda olub, amma qara dördbucaqlunun bu formada olması verilməyib. Sağda aşağı küncdə olması verilməyib. Sağda aşağı küncdə olacaqsa, baxın E variantını bu ödəmir. Onun üçün E də çıxır, qalır bir dənə A variantı. Cavabımız deməli A-dır. Növbətdir dostlar, 10-cu suala baxırıq. 10-cu sualda da fiqur 3 dənə mümkün hissədən ibarətdir. Əslində fiqur 6 hissəlidir, sadəcə mən rəngli hissələri izləsəm 3 dənə mümkün rəngli hissəsi var. Bu rəngli hissələri izləsək, içəridə belə bir balaca üçbucaq var. Bu balaca üçbucaq soldadır. Saat əqrəbin istiqamətinə bir addım fırlananda bu gəlir yuxarı düşür. Saatin istiqamətində yenə bir addım fırlansa, gəlib sağa düşüb. Növbətdə və saat istiqamətindən bir dəfə də fırlananda gəlir baxın işarələdiyim bu hissəyə düşməlidir. Baxın, rənglədiyim bu hissəyə düşəcəksə, bu bizdə A variantında var. B-də ödənmir, C-də ödənmir, D-də də ödənmir, bir də E-də ödənilir. Ayna E variantı. Aynanın yerində fərqlərindən birinə dədi, qalan 2 dənə rəngli xəttin hissəsidir ki, hər ikisində fərqlənir. Əgər mən rəngli xətti izləsəm, bu zaman kənardakı gəlin rəngli xəttlə baxaq. Kənarda olan qara xətt hissəsi ki var, bu, hiss bizdə bu hissə bizdə yuxarıdadır. Bu isə saat əqrəbinin əksinə fırlanır. Saatin əksinə bir addım dönür, bura gəlir saatin əksinə bir addım da dönüb bura gəlib çıxıb. Sadəcə 2 dənə rəngli hissə yanaşıtdı ya orada indi görsənir. Bir də saatin əksinə bir addım fırlansa, baxın qırmızıyıram aşağıda belə, belə formada görsənməlidir. Həmin formada aşağıda olacaqsa, bu da bizdə olur, E variantı. A da isə yuxarıda verilibdi. A-da ödənməyəcək. Növbəti dostlar, baxırıq 11-ci suala. 11-ci sualın qaydası necədir? 11-ci sualda bizdə bir qara yarım dairələr var, bir də ki ağ dairə var. Baxın, burda ağ dairə ilə başlasam, ağ dairənin hərəkətini izəsəm nə baş verir. Ağ dairə saat əqrəbinin istiqamətində bir addım yer dəyişir, baxın gəlib bura çıxır. Və ikinci şəkildə də yenə saatın istiqamətində bir addım yer dəyişsə, gəlib çıxır baxın yuxarıdakı bu hissəyə. Və bir dəfə də saatın istiqamətində yer dəyişəndə tam yuxarı tərəfəlik olur. Ağ dairə tam yuxarıdadırsa, bu bizdə ya A-dır, ya B-dir, ya da D-dir. Buna görə E variantını, C variantını çıxıram. Bundan sonra dostlar, gəlin izləyək burda qara yarım dairələrin hərəkətini. Baxın, burada bir-bir şəkillərə baxsaz, baxın 3-cü şəkildə də yarım dairələr var. 2-ci şəkildə də yarım dairə var, 1-ci şəkildə isə tam qara dairə verir. Əslində bu tam qara dairə deyil. Bu 2 dənə yarım dairədir. 2 yarım dairədən biri xəttdə baxın bu tərəfdə qalır, biri isə xəttdə bu tərəfdə qalır. İkisi üst-üstə düşdüyü üçün o sizdə tam dairə kimi görsənir. Bir xəttin solundadır, biri də xəttdən içəridədir. İkisi də eyni yerdə görsəndiy üçün tam dairə yaradıblar. Əslində 2 dənə yarım dairədir. Bu yarım dairələrin hərəkətlərini izləsəm, gör görək hərəkət necə baş verir. Baxın, gəl birinci burdan, içəridəki yarım dairəni izləyək, baxın bu hissəni. Bunu izləsəm burdadır. Saatı istiqamətdə bir addım dönüb, baxın gəlib çıxıb yuxarıya. Bir də saatin istiqamətdə bir addım dönsə, gəlib çıxıb baxın düz bu hissəyə. Bir də saat istiqamətində bir addım dönəndə, baxın gəlib çıxacaq bizə növbəti şəkildə düz bura. Baxın burada göstərək, növbəti şəkildə düz sağda aşağı hissəyə düşməlidir. İçəridə belə bir qara yarım dairə olmalıdırsa, bu zaman B variantında içəridə həmin yarım dairə yoxdur. B variantı çıxır. Biz ümumiyyətlə bilirik ki, bizdə 2 dənə yarım dairə var. Biri içəridədir, biri də kənardadır. Amma D variantında isə 3 dənə mənə yarım dairə verib. 2 dənə içəridə yarım dairə var. Bir dənə kənarda yarım dairə var. 3 dənə verdiyi üçün D variantında olmayacaq. Qalır A variantı. Bəs A variantının dəqiqliyinə qədər izləsək necə ola bilərik hərəkətlə? Baxın, içəri yarım dairə A variantında daha dörsə kənardakı ödənilir. Daha dörsə içəri ödənilir. Kənarda baxsam kənardakı yarım dairə baxın bizdə bu hissədədir. İkinci şəkildə kənardakı yarım dairəni görmürəm. Səbəb ondan ibarətdir ki, bu bizdə saat əqrəbinin əks istiqamətində hərəkət edir və Ağ dairə ilə üst üstə düşübdü. Ağ dairə onun üzərinə düşdüyü üçün o burada görsənmir. Bundan sonra bunu bir də hərəkət etədirsəm, kənardakı qara yarım dairənə, bu zaman həmin qara yarım dairə düşəcək bura. Bundan sonra bir addım da döndərəndə həmin qara yarım dairə düşür. Burada baxın bu hissəyə. Bu hissədə olması yenə A variantında nədir? Ödənilir. Buna görə doğru cavabım olur A variantı. Növbəti dostlar, baxırıq 12-ci suala. 12-ci sualda, 12-ci sualda nə baş verir? Baxın, burada götürür şəkildən sonraya bir dənə saat əqrəbinin istiqamətində bir hissə artırır. Yenə saat əqrəbinin istiqamətində bunun ardınca bir hissə də artırır. Hələ ki, içəriyə baxmıram, kənar hissəyə baxıram. Bundan sonra 3-cü şəkildə də növbəti dəfə yenə bir hissə artırır saat əqrəbinin istiqamətində. Həm hissəni artıranda, baxın 4-cü şəkildə göstərirəm ki, həm hissə bizdə burdan bura qədərdir nöqtəni qoyduğum hissəyə qədərdir. Şəkil tamamlanandan sonra götürür o əvvəlki hissəni başlayır saat əqrəbi istiqamətində silməyə. Bu hissə siləndən sonra baxın bu hissə bizdə boş qalıbdı. Deməli qaydası belədir ki, eyni bir, baxın kənar hissəyə baxdım. Kənarda böyük bir halقانın yaranması vəziyyətində xətlər artırılır. Saat əqrəbi istiqamətində hər bir xəttin ucuna növbəti göv hissəsi artırılmış olur. Bundan sonra dairə hissəsi tamamlanandan sonra tamamlanma gedəndən sonra başlayır rəngsiz xəttləməyə, yəni xətti silməyə. Baxın, burada da həmin istiqamətdə növbətdə dairə tam idi, xətti silir. Bu hissə boşdur. Bundan sonra biz də bu xətti də siləndə qalacaq bizdə sağdakı kimi belə bir yarım dairə. Bizdə yarım dairə qalacaqsa ya A variantıdır, ya da D variantıdır. B variantı, C variantı, bir də E variantını çıxıram gedir. Qalır bizdə A ilə Aynandir. D. A ilə D-nin də fərqləri çəriz hissəsindədir. Əgər ikinci dairələrin alınması istiqamətində baxsam, bu zaman nə baş verir? Baxın, birinci şəkildə heç nə yoxdur. İkinci şəkildə belə bir dairənin 4də 1 hissəsini veribdi. Saat əqrəbi istiqamətində dairənin 4də 1 hissəsi qədər artırıram yenə. Yenə saat əqrəbi istiqamətində bu nöqtəyə bir dairənin 4də 1 hissəsi qədər artırıram. 3-cü, 4-cü şəkildə də yenə götürürəm bir hissə artırıram, artıq növbəti şəkildə şəkil tamamlanır. İsə qaydanı bilirik ki, şəkil tamamlanandan sonra növbəti hissəni nə mədiyam silməliyəm. Növbəti hissə ardınca baxın, gəlir bizdə bu hissədir. Bu hissə silinməlidir deyə bizdə doğru cavab oçuq D variantı. Baxın D də bu hissə silinibdir. Buna görə cavabım D variantıdır. A variantında da çıxılır, qalır D variantı. İçəri hissə də məntiqi dostlar bu qaydadadır. Gəlin tam şəkildə izləyək. Heç bir hissə qaranlıq qalmasın. İçəri hissəni izləsəsəz birinci şəkildə heçnə yoxdur. İkinci şəkildə bir xətt artırılıb. Üçüncü şəkildə artıq üçüncü dairənin alınması istiqamətində gedir. Baxın, burada dairənin 4/1 hissəsi verilib. Saat istiqamətində bir hissə artırdım. Növbəti şəkildə saat istiqamətində yenə bir hissə artırdım. Növbəti şəkildə saat əqrəminin istiqamətində bir hissə artırıram və mərkəzdəki dairə tamamlanmalıdır. Bu zaman yenə cavabımız D variantı olacaq. Növbəti dostlar 13-cü suala baxırıq. 13-cü sualın qaydası nədir? Burada mənə 4 dənə müxtəlif fiqur verir. Hər bir fiqur bir dəfə birinci olur, bir dəfə ikinci olur, bir dəfə üçüncü, bir dəfə dördüncü. Yəni də hərəkətin izləyə bilərsən. İkinci dəsə sonra üçüncü yerdə olacaq, sonra dörddə olacaq, sonra qayıdır birə. Baxın, ox işarəsi izləsən birincidir. Bir addım hərəkət edib ikinci olur. Bir addım da hərəkət edərsə üçüncü olur. Növbətdə bir addım da hərəkət edərsə ox işarəsi bizdə dördüncü olmalıdır. Ox işarəsi dördüncü olacaqsa, cavab ya C variantıdır ya da D variantıdır. Buna görə A də B də yedi, bunları atıram, gedir. C ilə D-nin də əsas fərqi nə ilə ibarətdir? Burada ulduz işarəsi var, ulduzun yerində. Ulduz üçüncüdür. Bir addım hərəkət elədi dördüncü oldu. Dördəndən sonra qayıdır, əvvələ birinci olur. Birdən sonra bir addım da hərəkəti ikinci olmalıdır. Ulduz ikinci olacaqsa doğru cavabım C variantıdır. Bəs intellekt götürürlər, fiquranın içərisində verilən bu rəngli hissələr, daha doğrusu bəzəklilik hissələri var, həmin bəzəklilikləri işləyirlər. Yəni bəzəklilik hissəylə də işləsənsiz yerin səhv deyib, yəni doğru şəkildə işləyə bilərsiz. Məsələn, ikinci şəkildə bizdə zolaqlı hissə var. Bu zolaq ikincidir, sonra birinci olub, zolaq dördüncüdür, zolaq neçəncə olmayıb, üçüncü olmayıb. Zolağı üçüncü götürməliyəm. Yəni cavab nəyə çıxa bilərik bizdə? C variantı çıxa bilər. Yəni içərisindəki şəkillə də işləyə bilərsiniz. Növbətdir dostlar, baxırıq 14-cü suala. 14-cü sualda baxın, oxlar əks istiqamətdədir. Oxlar eyni istiqamətdədir. Yenə oxlar əks istiqamətdədir. Növbət də nə olmalıdı? Eyni istiqamətdə olmalıdı. Deməli bir dəfə əks verilib, sonra eyni istiqamətli. Yenə oxların istiqaməti bir-birinə əksdir. Növbəti şəkildə eyni istiqamətdə olmalıdı. Oxlar eyni istiqamətdə olacaqsa, bu zaman A variantında çıxıram. B variantında çıxıram, qalır bizdə 3 dənə variant. Bundan sonra oxun hər hansı birini götürüb izləyə bilərəm. Gəlin belə deyək, bu oxlardan yuxarı olan oxu izləsəm, istiqaməti üzü yuxarı baxır. Həmin oxu 45 dərəcə saat əqrəbin istiqamətində döndərirəm və bir az da uzadıram. Bu zaman bizdə alınır ikinci şəkil. Baxın, bu birinci idi, bu da ikinci şəkil alınır. Baxın, oxumuz düşür bu vəziyyətə. Bundan sonra bu oxu da saat əqrəbin istiqamətində 1.45 dərəcə döndərəndə oxun istiqaməti baxın bucur görsənir, 3-cü şəkildəki kimi. Baxın bu da 3. Onda növbətdə və 1 dəfə də 45 dərəcə döndərsəm, oxun istiqaməti düz üzü aşağı baxar bizdə. Düz üzü aşağı olacaqsa, bu da olmalıdı bizdə C variantı ödəmir. Ya D idi ya da E variantıdır. D variantı ilə də E variantının bir-birindən fərqi balaca oxla böyük oxun Hansının solda, hansının sağda olmasıdır? Gəlin bunu da izləyək, dostlar. Baxın burada 2 dənə bizim balaca oxumuz var. Bu balaca oxlardan dedik ki, yuxarıdakı böyüyür və 45 dərəcə hərəkət edir. Baxın bu oxu 45 dərəcə döndərəndə bu ox bizdə bir az sol tərəfli idi. 45 dərəcə döndərəndə yuxarıda, ortada görsənir həmin ox və bir az da böyüyür. Bundan sonra bu oxu yenə 45 dərəcə döndərəndə balaca ox ondan solda qalır. Bu isə biraz sağ tərəflik olur. Baxın sağ tərəflikdir. Bir dəfə də 45 dərəcə döndərəndə bu bizdə tam sağda olacaq. Balaca oxsa bizdə sol tərəflik olacaq. Buna görə uzun oxun sağda olması alınırsa, bu zaman cavabım D variantıdır. Və əvvəldə də demişdik ki, oxlar bir dəfə eyni istiqamətdə olur, bir dəfə əks olur. Ən sonunda əksi idisə, burada eyni istiqamətdə olmalıdır. Buna görə cavabım D variantıdır. Növbəti dostlar 15-ci suala baxırıq. 15-ci sualda qayda necədir? Burda diqqətlə baxsaq sual ha, dostlar. Burda qayda belədir ki. Baxın, birinci şəkildən ikinciyə müqayisə etsəm, plus işarəsi olduğu kimi yerində qalır. Dəyişən burda çıxma ilə vurmanın yeridir. Çıxma ilə vurma bir-birinə yer dəyişibdir. Yəni dəyişmə aşağı-yuxarı yer dəyişməsidir. İkinci şəkildən üçüncü müqayisə edəndə minus işarəsi olduğu kimi qalır. Bu zaman vurma ilə ə b dedik ki toplamanın yeri dəyişir. Toplama sağa gəlib, üçüncü şəkildə baxın, vurma solda olur. 3 ilə də 4-ü müqayisə etsəm, bu zaman yenə vurma işarəsi birinci şarə yerində qalır. Yuxarı ilə aşağı baxın, toplama ilə çıxma yer dəyişibdi. Deməli bir dəfə çıxma vurma yer dəyişdi, yuxarı aşağı yer dəyişdi. Növbəti dəfə aşağıdakı işarə yerində qalır. Plusla vurmanın yeri dəyişib. Yəni solla sağ yer dəyişib. Növbəti 3-cü şəkildə soldakı işarə yerində qalır, yuxarı-aşağı yer dəyişir. Onda növbəti şəkildə də bizdə deməli aşağıdakı işarə yerində qalmalıdır sabit, solla sağ yer dəyişməlidir. Yəni qayda belədir ki, bir dəfə yuxarı-aşağı yer dəyişir, bir dəfə sol-sağ. Yenə yuxarı-aşağı yer dəyişirsa, solsa e, növbətdə yer dəyişmə olacaq. Onda plus işarəsi yerində qalırsa, aşağıda plus olmalıdır. Buna görə bu variantların hər biri çıxır vurma ilə çıxma əksinə yer dəyişməlidir. Bu zaman cavabım nədir? C variantıdır. Çıxma sola gəlir, vurma sağda olur. Bu məntiqə əlaqəli C variantını götürə bilərsiz. Növbəti dostlar, baxırıq 16-cı suala. 16-cı sualda baxın, burada bir adi düz xəttimiz var, bir qalın xəttimiz var, bir də qırıq-qırıq xəttimiz var. Gəlin birinci qalın xəttdən başlayaq. Qalın xəttin hərəkətini istəsəm, qalın xətt saat əqrəbinin istiqamətinə 190 Və bir də 90-ın yarısı qədər 45 dərəcə, ümilikdə 135 dərəcə dönüb bura gəlir. Yəni qalın xəttin hərəkəti saat əqrəbi istiqamətində 135 dərəcə dönməkdir. 135 dərəcəni də daha ideal formada izah eləmək üçün 190 1də 45 şəklində göstərə bilərdik. Bundan sonra bu xətt bizdə sağ aşağı küncdədir. Bu xətti mən 145 dərəcə, bir də 45-dən 2 dəfə böyük 90 dərəcə döndərsəm, baxın gəlib sol tərəfə çıxmış olur. Yenə 135 dərəcə dönür. Bundan sonra yenə sağa istiqamətdə 190, bir də 90-ın yarısı qədər, 45 dərəcə döndərəm, gəlir sağ güncə. Yenə bu şəkli 145, bir də 90 döndərsən, cəmi 135 döndərsən düşər aşağıya. Qalın xətt bizdə aşağıda olacaqsa, qalın xəttin aşağıda olması A-da, B-də, D-də ödənilir. Buna görə C variantı da E variantı da çıxılacaq. Bundan sonra baxa bilərik ya nazik olan xətti ya da ki qırıq-qırıq verilən xəttdə. Gəl burda qırıq-qırıq xətti izləyək. Qırıq olan xətləri izləsəm, bu zaman baxın deməli xətt bizdə solda, ortadadır. Saatin istiqamətində 45 dönür üçüncüyə gəlir. Saatin istiqamətinin əksinə 45 dönür aşağıya gəlir. Saatin əksinə 45 dönür sağa gəlir. Bir də 45 dərəcə dönsə sağda ortada olmalıdır. Sağda ortada olacaqsa bu bizə hansı variantda ödənilir? Ə, də də D-də də. Buna görə B variantını çıxıram. Qalır bizdə 2 variant. Biz məcburuq ki, artıq orada adi düz xəttliyin hərəkətini izləməyə, çünki bizim 2 variantımız qalıb. Baxın, bu zaman adi düz xəttli izləsiz, adi düz xəttdə saat əqrəbinin əksinə 135 dərəcə dönmüş olacaq. Baxın, 1 45 dərəcə, bir də 90 dörəndə düz aşağı düşür. Yenə saatın əksinə 190, bir də 45 dörəndə sağda yuxarı gəlir. Yəni saatın əksinə 1.45, 1.90 dövründə sol tərəfə gəlir. Yəni saatın əksinə 1.90, 1.45 dövründə sağda aşağı künc tərəfli olur. Sağda aşağı künc tərəfli isə deməli doğru cavabımız D variantıdır. Növbəti dostlar 17-ci suala baxırıq. 17-ci sualda gəl birinci ağ dairənin hərəkətini izləyək. Ağ dairə aşağıdadır, bir addım qalxır yuxarıya, ortaya düşür. Bir addım da yuxarı qalxsa, lap üst tərəfdə olur. Bundan sonra getməyə yeri olmadığı üçün qayıdır təzədən ortuya. Növbəti dəfə də qayıdanda gələcək, düşəcək. Baxın aşağı hissəyə. Deməli bu ağ dairə idi, rəngini bir dənə düzgün çəkək, qarışmasın. Baxın ağ dairə aşağı düşür. Deməli hərəkət belə oldu ki, ağ dairə aşağıdadır. Bir addım qalxdı ortuya, bir addım da qalxır yuxarı. Bundan sonra geri qayıdır. Bir addım qayıtdı orta və bir addımda qayıtsa əvvəlki vəziyyəti başlanğıc vəziyyətinə geri qayıtmış olar. Aşağıda olar. Və ağ dairə solda aşağıdadırsa, bu zaman B variantı, C variantı, D variantını çıxıram, gedir. Qalır C variantı. Bundan sonra gəlin qara dairənin hərəkətini izləyək. Qara dairə bizdə yuxarı tərəfdədir. Qara dairə düşüb də aşağıya. Ondan sonra əks istiqamətə sağa keçib. Ondan sonra qalxır sağda yuxarıya. Bu qara dairənin istiqamətini mən bir tərəfdə izləsəm, Baxın, qara dairə bizdə yuxarıda, solda küncdə idi. Düşdü bu tam aşağı tərəfə. Ondan sonra istiqamətin dəyişir, soldan sağa keçir. Bundan sonra qalxır o yuxarıya. Əgər bu istiqaməti izləsəsəz, aşağı düşdü, sağa gəldi, yuxarı qalxdı, bu saat əqrəbinin əksinə istiqaməti verir mələ. Deməli, saatın əksi istiqamətində hərəkət. Onda qara dairə saatın əksi istiqamətində bir addım da hərəkət edəndə bu zaman sağda yuxarıda da əks tərəfə keçir əvvəlki ilkin vəziyyətinə geri qayıtmış olacaq. Yəni qara dairəni siz görməlisiniz. Baxın başlanğıc vəziyyətində. Yəni burada qara dairə bu hissədə olacaqsa, bu da olur A variantı. Növbəti 18-ə baxırıq dostlar. 18-ci sualda bizə iki üçbucaq verilib. Sağdakı üçbucaq hər dəfə bir addım, bir addım hərəkət edib soldakını yaxınlaşmalıdır. Baxın soldakı üçbucağı hər dəfə bir addım döndərəndə biz bilirik ki, üçbucaq baxın bir dəfə hərəkət eləyib. İkinci dəfə hərəkəti sualın yerindədir. Üçüncü dəfə hərəkət edəndə isə üst-üstə düşürlər. Üçbucaq 3 üç dəfə hərəkət edib sonda üst-üstə vəziyyətə gəlibsə, deməli üçbucaq oturacağının 1/3 üç hissəsi qədər hərəkət edir. Yəni baxın, oturacaqlarını 3 bərabər hissəyə bölürəm. Baxın, bunu da oturacağını 3 bərabər hissəyə böldüm. Bu zaman, bu zaman baxın göy rənglə göstərim rahat izləyə bilərik. Üçbucaq sağdakı üçbucaq oturacağının 1/3-i üç qədər hərəkət edəndə Baxın, gəlir, düşür bu vəziyyətə. İkinci şəkil alınırmı? Düzdürmü? Bu zaman yenə oturacaq hissəsinə baxın, 3-dən hissiyə bölürəm. Sağdakı üçbucaq yenə oturacağının 1/3-i qədər hərəkət eləsə, baxın, gəlib düşəcək bu vəziyyətə. Sağdakı üçbucaq digəriliklə baxın, bu formada görsənməlidir. Bu formada görsənirsə, bizdə deməli C variantı da ola bilməz. E-yə çox yaxın veribdi, E variantı da ola bilməz. D-də aralarındakı məsafəni az veribdi, ikinci şəkil kimi verib. D variantı da deyil. Qalır bizdə A ilə B variantı. A ilə B-yə diqqət eləsəsəz, A variantında baxın, üçbucağın belə deyək ki, xətti düz digərinin mərkəz hissəsinə gəlib düşür. Baxın, tam orta hissəsinə düşür. Bizsə bilirik ki, 1/3-ə qədər yer dəyişir. Baxın, bu qədər yer dəyişibdi. Bu qədər yer dəyişmə, orta hissənin bu qədər olması A-da ödənmir. Amma B variantına baxın, B variantında orta hissənin bu qədər olması ödənilir. Buna görə doğru cavabımız B variantıdır. Qısacası desəm, daha rahat, dəyil şəkildə izləmək istəyirsinizsə, üçbucaqların oturacağını üç yerə bölün və hər dəfə oturacağanın üçdə biri qədər sağdakı üçbucaq soldaşına tərəf irəliləmiş olur. Bu şərtə ödiyən məndə hansıdır? B variantıdır. Demə, cavabımız olacaq B variantı. Növbəti dostlar 19-cu suala baxıram. 19-cu sualda bizdə 1 dairə var, 2 dairə var, 3 dairə var, 4 var, 5 var. Demə növbətə dairə sayı olmalıdı 6. 6 dairə verilmirmiyən A variantıdır. A variantını çıxırıq. Bundan sonra dostlar, biz bilirik ki, ağla qara növbəli olmalıdı. Yəni ağdır, ağdan sonra baxın qara gəlir, qaradan sonra yenə ağ gəlir, baxın növbəli şəkildədir. Bəzən tələbələr onu qarışdırırlar ki, deyirlər müəllimə bu boşluqlarda mənə verilən fiqurarı istəyir. Xeyr, bu boşluqlardakı fiqurarı bizdən istəmir. Baxın, bu bizdə bir şəkildir. Bu ikinci şəkildir. Bu 3-cü şəkildir, bu 4-cüdür, bu da 5-cüdür. Məsələn, 20-ci sualda deyirsən, 1-ci şəkil, 2-ci, 3-cü, 4-cü. Bu da bunun kimi aralarında boşluqları doldurmağı məndən istəmir. Bilirəm ki, 100% sualı işləyəndə baxın, 19-da bunu qarışdıracaqsınız. Bizdən boşluqları izləməyi istəmir. Baxın, burada baxsan, 1-ci şəkil bir dənə dairədir. 2-ci şəkildə qara dairə var, ağ dairə var. 3-cü şəkildə qara da, ağ da, qara da. Baxın, qaralar yanaşı gəlmir. 4-cü şəkildə də qara, ağ, qara, ağ, qara var. Yenə baxın, qaralar ağlar yanaşı gəlmir. Yəni ağla qara bir-birinə növbəli olur. Yəni ağla ağ ardıcıl olmayacaq, qara ilə qara da ardıcıl olmayacaq. Ardıcıl şəkildə verilən bizdə D variantıdır. 3-də ağı yanaşı verib D də ola bilməz. 7-də də qaraları yanaşı verib, ağları yanaşı verib də 7 ola bilməz. Qalır B ilə C. Bəs biz birinci qaradan başlamalıyıq, yoxsa ağdan? Gəl bilək deyək. Baxın, mənim birinci şəklim ağla başlayır. İkinci şəklim vasitə deyək ki ağla başlayıb bu şəklin soluna bir dənə qara atmısınız. Baxın altdakı xətləri silim ki rahatlıqla izləyə bilək. Bu şəklin götürüb baxın sol tərəfinə sol tərəfinə bir dənə qara dairə atıb. Bundan sonra şəklin sağına bir dənə götürür qara dairə atır. Yenə sol tərəfinə hansısa rəngli fiqur atmalıyamsa, qaradan sola nəyə atacağam? Ağ atacağam. Növbədə fiqurun sağına götürürəm dairə atıram. Qaranın sağına nə ata bilərəm? Ağ ata bilərəm. Yəni qayda belədir ki, bir dəfə şəklin soluna dairə atıram, bir dəfə sağına dairə atıram. Yenə soluna dairə atırsan, sonra sağına dairə atırsan və qaranın soluna ağ olmalıdır, ağın da soluna qara olmalıdır. Yəni ağla qara bir-birini növbələşməlidir. Ən son biz şəklin sağ tərəfinə fiqur əlavə etdikimizsə Növbəti şəkil arq dilinin sol tərəfinə fiqur əlavə etməliyik. Və sol tərəfi də bizdə ağla başlayır. Ağın da soluna fiqur atanda bu qara ilə başlamalıdır. Buna görə doğru cavabım olacaq B variantı. Növbəti dostlar 20-ci suala baxıram. 20-ci suala diqqətlə baxsaq bizdə baxın burada 20-ci sualda bizə 6 dənə fiqur verilib. Deməli burada şəkllə baxanda kvadrat formasında fiqur görürsüz. Ulduz formasında olan fiqur görürük plus şəklində fiqurumuz var. Üçbucaq şəklində fiqurumuz var. Dairə şəklində fiqurumuz var. Bir də ki bizim zolaqlı hissə verilib də. Baxın, belə bir zolaqlı hissə verilib də. Şəhkə baxırsız 6 dənə hissə var, amma hər bir beşbucaqlının bizdə 5 beş dənə mümkün hissəsini verib. Deməli 6 hissəni beşbucaqlının 5 beş dənə hissəsinə yerləşdirmək üçün bizim hər dəfə bir dənə fiqurumuz görünməməlidir. Burda da diqqətlə izləsəsiz Baxın, birinci burda zolağın hərəkətini izləyirəm. Zolağı nə vaxt baxıramsa hər yerdə görürəm. Baxın, zolaq bir dəfə sağdadır. Saat əqrəbin istiqamətində bir addım yer dəyişsə, altdə görəcəm. Yenə saatın istiqamətində bir addım yer dəyişir, sola gəlir. Yenə saatın istiqamətində bir addım dönür, sol yuxarı. Bir addım da hərəkət edəndə bu dəfə gəlib zolaqlı hissə burda olmalıdır. Zolaqlı hissə burda olacaqsa, bu zaman bizdə cavab ya A-dır, ya B-dir, ya da D-dir. Buna görə C variantı yox. Y variantını çıxıram, gedir. Bundan sonra dostlar baxıram üçbucağın hərəkətinə. Əgər üçbucağın hərəkətini izləsəm, üçbucaq olan hissə altdadır, saatın əksinə. Bir addım yer dəyişir, bura gəlir. Yenə saatın əksinə bir addım yer dəyişib bura gəlir. Yenə saatın əksinə bir addım yer dəyişsə, baxın gəlib bura çıxmalıdır. Sadəcə mən üçbucağı burada görmürəm. Üçbucağı görməməyimin səbəbi ondan ibarətdir ki, biz əvvəldə dediyimiz kimi bizə 6 dənə fiqur verilib. Amma hər dəfə fiqurların birini görmürəm. Səbəb ondan ibarətdir ki, zolaqlı hissə hərəkət eləyir. Hansı hissənin üzərinə düşürsə o, həmin fiquru görmürsən. Yəni zolaq hansı hissə ilə toqquşdusa, biz zolağı görürük, digər fiquru görmürük. Burda da zolaqla üçbucaq toqquşduğu üçün mən zolaqlı fiquru görürəm, amma üçbucaq olan fiquru görmürəm. Ona görə üçbucaq burada görsəmir. Əslində üçbucağın yeri baxın burdadır. Üçbucaq saatın əksinə hərəkət eləyirdi. Onda bir addımda hərəkət eləsə, üçbucaq bizə gəlib, baxın düz bu istiyə düşməlidir. Yəni dairənin yerinə düşməlidir. Üçbucaq burada olacaqsa, doğru cavabımız nədir? D variantıdır. B-də də, A-da da baxın həm hissədə deyil. Bu bir variantları da çıxıram gedir. Növbətdir dostlar, baxırıq 21-ci suala. 21-ci sualın həlli necədir? 21-ci sualda bir bizim xəttdə olan hissələrimiz var. Bir də ki şəkillə hissələrimiz var. Gəlin belə deyək, birinci xətləri izləsəm, yuxarıda mənim qara xəttim var. Bu xətt 45 dərəcə sağa istiqamətdə dönür, bura gəlir. Bir də 45 dərəcə dönəndə gəlib ortuya. Bir də 45 dərəcə dönsə sağda aşağıya gələr. Bir də 45 dərəcə dönəndə həmin rəngli hissə tam aşağıda olur. Tam aşağıda olması üçün burada cavabımız ya A variantıdır, ya da D variantıdır. B-dir, C-dir, D-dir, bunları atıram gedir. Qalır 2 variant. Bundan sonra digər xətti izləyirəm. Digər xətt bizdə sağda ortadadır. Bir 40 45 yox. Bu dəfə 90. Bir 90 dərəcə dönəndə alta gəlir. Saat istiqamətdə bir də 90 dönəndə sola gəlir. Saat istiqamətdə 190 da dönsə yuxarı gəlir. Bir dəfə də 90 dərəcə saat istiqamətə fırlananda sağ tərəfdə ortuya gəlir. Sağda ortada olacaqsa bu zaman bizdə D variantı da çıxır, qalır A ilə E variantı. Əsas məsələ A variantının E variantının hansının doğru olmasıdır. Gəlin belə deyək dostlar. Biz bilirik ki, birinci şəkildə sadəcə nöqtəli hissə var. İkinci şəkildə götürür, bu hissənin özündən sonrasına saat istiqamətində bir dənə hissə artırıb. Növbəti şəkildə nöqtəli hissəni götürür, silir. Növbəti şəkildə baxın, plusdan sonrasına götürüb bir hissə də artırıb. Deməli, dostlar, qayda belədir ki, birinci mənə hər hansı bir şəkli verir. İkinci şəkildə götürür, bir dənə təzə hissə artırır. Növbəti dəfə köhnəni silir. Yenə növbəti şəkildə götürüb təzə olaraq zolağı artırıb Onun da növbəti şəkildə zolaqlı hissə yerində qalacaq, amma mən plus işarəsini silməliyəm. Yəni tənzəni artırdandan sonra növbəti şəkildə köhnəni silirsən. Köhnəni sildiyimiz üçün qalır bir dənə zolaqlı hissə, bu da olur bizdə A variantı. Növbəti dostlar 21-ci suala baxırıq. 21-ci sualda fiqurun hər bir hissəsi sadəcə hərəkət eləyir. Baxın, kənarda bu hissəni izləsəm, bu hissə bizdə solda yuxarıdadır. Bir addım saatın əksinə yer dəyişir, bura gəlir. Bir addımda saat əksinə yer dəyişsə sağa gələcək, bir addımda saat istiqamətində yer dəyişəndə sağda yuxarıda olmalıdır. Sağda yuxarıda olması A-də ödənilir, C-də ödənilir, hətta B-də də, də ödənilir. Qalır D variantı və E variant. Bunlar çıxıran. Bundan sonra bu orta hissədə olan belə bir e, yarım oval sistemiz var, baxın, belə bir sistemimiz var. Bu hissə bizdə soldadır, ikinci şəkildə sağdadır. Yenə bu hissə soldadır, onda 4-cü şəkildə sağda olmalıdır. Həmin ovalın yarısı hissəsi bir dəfə solda olur, bir dəfə sağda olur. Sağda olmalıdırsa, sağda olan variantı, A variantı ilə C variantı baxın, ödənilir. B variantı isə həmissə solda da B-ni çıxıram. Aynən C-də əsas fərqi hardadır? Mərkəz hissədədir. Əgər mərkəzi hissəni araşdırırsaz, baxın mərkəzdə olan ovalın sol tərəfi yoxdur. Burda isə sağ tərəfi yoxdur. Burda sağ aşağısı yoxdur. Baxın, hər dəfə həmin ovalın bir hissəsi yoxdur. Deməli, bir dəfə sol yuxarı, bir dəfə sağ yuxarı, bir dəfə sağ aşağısı yoxdur, onda növbəti şəkildə bizdə olmayacaq bunun sol aşağı tərəfi. Hər dəfə bir hissəsi olmur. Sol aşağı tərəf olmamaldsa C də çıxır. Baxın, sol aşağısı olmayan A variantıdır. Qalır bir də nə A variantı. Növbəti dostlar 23-cü suala baxırıq. 23-cü sualda birinci bizə rom formasında fiqur verilib. Sonra götürüb romun bir hissəsini yoxa çıxardıb. Ardınca saat əqrəbinin belə deyək ki, əksi istiqamətində götürür, baxın, növbəti şəkildə bu hissəsini də yoxa çıxardır. Yenə saatın əksinə davam eləsəm, bu zaman növbəti dəfə baxın, bu sol tərəf yuxarı hissənin yarısında yoxa çıxardıq. Baxın, qalıb bizdə şəkil bu formada. Növbəti dəfə həmin xəttin bu hissəsini yoxa çıxardır. Böyük xəttimiz qalacağıq bizdə baxın bu formada. Deməli, rombun hər dəfə tərəfinin yarısı hissəsini yoxa çıxardır. Saatın əksinə hər dəfə yarısı hissəsini tərəfin yoxa çıxardanda bizdə qalır rombun aşağı 2 dən tərəfi. Aşağı 2 dən tərəf qalırsa, A variantında bu hissə artıq da A-nı çıxıram, B-də də bu hissə artıq da B-nə çıxıram, qalır bizdə 3 dənə mümkün variantımız. Bundan sonra şəklin içəri hissəsindən davam eləyirik. Şəklin içəri hissəsini izləsək, dostlar, Bu zaman baxın, birinci məndə belə bir balaca hissə verilib. İkinci şəkildə bunun sağına bir dənə hissə artırıb. Baxın, izləyə bilirsiz. Bir dənə bizə balaca hissə verir, bir dəfə götürür yuxarısından bir hissə artırdı. Növbəti dəfə aşağısından baxın bir hissə artırıb. Növbəti dəfə yenə yuxarısından bir hissə artırıb. Növbəti dəfə onda aşağısından artırmalısın. Deməli qaydası belə oldu ki, bir dəfə şəklin yuxarısına bir hissə artırırsan, bir dəfə də şəkilin aşağısından yarım xətt dartırsan. Sonra şəkilin yenə yuxarısından yarım xətt dartırır, növbəti və aşağısına xətt dartırmalıdır. Xəttimiz bu formada alınırsa, doğru cavabımız olmalıdır E variantı. Növbəti dostlar, 24-cü suala baxıram. 24-cü sual yenə hərəkətlə bağlıdır və hərəkət belədir ki, 2 dənə bizdə plus işarəsi var, sadəcə görünüşləri fərqlidir. Hər dəfə bu işarələr digəri biri digərinə bir addım yaxınlaşır. Baxın, soldakını mən olduğu kimi saxlayıram, sağdakını ona tərəf təhliyirəm. Ya da fərqi yoxdur, siz sağdakını olduğu kimi saxlayıb, soldakını ona tərəf bir addım təhliyə bilərsiniz. Heç bir fərqi yoxdur. Baxın, soldakı fiquru olduğu kimi saxlayıram, sağdakını ona tərəf bir addım təhliyirəm. Bir addım o deməkdir ki, fiqurun qolu qədər hərəkət. Baxın, qolu qədər hərəkətə bir addım deyirəm. Sağdakı soldakını qolu qədər hərəkət eləyəndə, baxın bu 2 dənə qollar var ki, bunlar üstüstə düşəcək. Və üstüstə düşəndə də qara rəngdə hansıdısə onun rəngi görsənir. Baxın ağla qara üstüstə düşəndə qara kim görsənir. Növbəti dəfə yenə solda şəkil olduğu kimi qalır. Sağdakını bir addım solun üzərinə tətəyirik. Sağdakını bir addım solun üzərinə tətəyəndə bu zaman Baxın, bu qollar üst üstə düşmüşdü. Bir addımda itəyəndə fiqurun deməli, baxın, bir hissəsi, bu qol hissəsi də gəlib bura çıxmış olur. Üst üstə düşür. Yəni üst üstə düşəcəksə, baxın, birinci şəkillə ikinciyə müqayisə edəndə birinci şəkil gəlib digərinin üzərinə düşməlidir. Üst üstə düşəndə bu şəkillər nə baş verir? Baxın, bunun qolları ağ idi, bunun qolları qaradır. Ağla qara də üst üstə düşəndə qollar necə görsənir? Qara kimi görsənir. Və alt hissələr də üst üstə düşəndə Birinin alt hissəsi ağdır, digərininki qaradır. Ağla qarad üst üstə düşəndə alt hissədə bizə necə görsənib? Qara kimi. Növbəti onda digər şəkli ahtarsam, biz bilirik ki, təsəvvür edin ki, baxın, şəklin biri A şəkli, biri də B şəklidir. Biri A-dır, baxın, burada sağda qeyd edirəm, biri B-dir. Bir dəfə AB bir az yaxınlaşdı. Baxın, A olduğu kimi qaldı, B ona bir az yaxınlaşdı. Qolları üst üstə düşdü. Ondan sonra A ilə B-ni gətirib baxın bir addımda yaxınlaşdırına üst üstə çəkir. Bundan sonra B A-dan bir az da irəliyəndə A bizdə sağ tərəflik qalır, B bir az sol tərəflik qalır və bir az da qollarında bağlı olacaq. Yəni elə bil ki, biri digərini bir addım yaxınlaşdı, sonra üst üstə düşdü, sonra bir addım da hərəkət eləyəndə artıq soldakı sağda görsənməlidir, sağdakı solda görsənməlidir. Bu qaydada onda hərəkət eləsəm, baxın sağdakı şəklimi, bunu bir addım da burdan sola hərəkət elətdirəndə bu şəklin baxın belə deyək ki, bizdə belə göstərək də. Baxın, bu qol hissəsi, şarəldiyim qol hissəsi bununla süstə düşəcək. Şəklin qalan hissəsi, qalan hissəsi. Baxın, biz də sol tərəfdə görsənəcək. Şəklin də biz bilirik ki, harası qaradır. Aşağı hissəsi qaradır, qalan tərəfləri ağdır. Sadəcə qollar süstə düşdüyü üçün qolları nərə görsən rəngli görsər. Bu formada verilən variantda bizdə hansı variantdır? Deməli, ödəyən hansıdır? Y variant. Cavabımız Y yoxdur, üzrə sayın. Cavabımız olacaq burdan. Ha, görə y e variantı. Çünki burda birinci fiqurun aşağısı ağdır, birinci fiqur sağda görsənir. İkinci fiqurun aşağısı rənglidir, bu solda görsənir. Buna görə cavabım e variant. Biraz həlli gəliz olan sualda izah forması. Ümid eləyirəm ki, onlayn da aydın olar. 25-ci suala baxırıq dostlar. 25-ci sualda fiqurun hər bir hissəsi yenə bir addım hərəkət eləyir. Baxın, bu hissəyə baxsam soldadır. Bir addım sağa gəldi, bir addım da gəldi sağ aşağıya düşdü. Demə saat əqrəbin istiqamətində hər ad, hər dəfə bir addım dönürsə, növbəti dəfə həmin hissə gəlməlidir. Baxın biz də burada görsənməlidir. Həmin hissə də görsəncə isə E variantında orada deyil, D-də də həmin hissədə deyil, C-də də baxın sağdadır, burada da orada deyil. A variantını baxın bu tərəfdədir, həmin yerdə verilmiyib. B-də isə yalnız həmin hissədir, deməli cavabımız B variantıdır. Digər üçbucaqlara da baxsaz, üçbucaq da onun kimi bir addım, bir addım yer dəyişir üçbucaq deməyim, belə deyək ki, gövsün 8-də 1 hissəsi. Yəni belə desək daha düzgün olar. Növbəti dostlar 26-ya baxırıq. 26-cı sualda gəl birinci nöqtələri izləyək. Baxın 1 nöktəmiz var, 2 nöqtə, 3 nöqtə. Yenə 1 nöqtə, 2 nöqtə. Arıcılıq kimi yanaşsaz növbəti 3 nöqtə olmalı idi. 3 nöqtə olacaqsa A-da 1-dir, D-də 2-dir, bunlar çıxır. Xətlərin sayına baxsam, baxın, şalqılı xətt bir dəfə 2 dənədir, yenə 1 dənə. 2 dənə bir dənə. 2-də ardınca nə olmalıdı? 1 dənə xətt. 1 dənə xəttdə olması üçün bu zaman C variantı da çıxır, qalır B ilə E variantı. B ilə E-ni də dəqiqləşdirmək üçün üfüqi xətlərin, baxın nə niyəcə sayına baxacağıq. Üfüqi xətt birinci də 1 bir dənədir. İkincidə neçədə? Nə də 3-də nədir? Ardınca yenə 2 dənə. Baxın, yenə 1 dənə üfüqi xəttim var. Sonra 3-də üç nədir? 3-ün ardınca nə olmalıdı? 2 dənə. 2 dənə üfüqi xəttim olacaqsa, bu zaman E də deyil, qalır cavabım B variantı. Növbəti dostlar 27-ci suala baxırıq. 27-ci sualda boz damağın hərəkətinə baxsam, boz dama 1, baxın, 2, 3 addım yuxarı qalxıb gəlib bura çıxıb. Bundan sonra yenə 3 addım yuxarı qalxmalıdır. Sadəcə yuxarıda bizim bir damağımız var. Ona görə yuxarı qalxandan sonra getməyə yeri olmayacaq, düşəcək baxın burda aşağıya. Yuxarı getməyə yeri olmayanda təzədən aşağı düşüb aşağıdan yuxarıya qayıdır. Demək bu zaman Pozdama yenə bir addım hərəkət eldi, qalxdı bura. Bundan sonra bu ikinci addım, bu da üçüncü addım. Üçüncü addımda gəlib çıxır budamıya. Bundan sonra yenə baxın, 1, 2, 3 addım hərəkət edir, bura gəlib çıxır. Bundan sonra yenə üç addım dönəcəksə, getməyə yeri yoxdur deyə gəlib düşür aşağı. 1, 2, 3 addım tam düşməldir orta hissəyə. Pozdama tam ortada olacaqsa, bu zaman cavabımız bir dənə A da ödənilir, qalan heç bir variantda ödəmir. Bir də kənarda boş dama var. Onun da yerini sizə demək istəyirəm hərəkət forması necə gedir. Baxın, karda boş dama belədir ki, bu kənarda olan boş dama 2 addım yuxarı qalxır və keçir əks tərəfə. Yenə 2 addım yuxarı qalxır, bundan sonra keçir əks tərəfə. Sağdaydı sola keçir. Bundan sonra getməyə yeri yoxdur, düşür aşağı. 1, 2 addım gələndən sonra keçibdir sağ tərəfə, əks tərəfə. Yenə 2 addım qalxacaq. Sağda da əks tərəfə keçib sola keçməlidir. Yeni cavabımız nədir? A variantı ödəyir. Bundan sonra dostlar baxırıq 28-ə. 28-də birinci şəkildə 2 dənə xətt var, ikincidə 3 xətt var, növbətində 5 xətt verilib, növbətində 8 xətt verilib. Bu zaman xətlərin sayını araşdırırsaz, 2-nin üzərinə 1 gəlsəy 3 üç eləyər. 3-ün üzərinə 2 gəlsəy 5 beş eləyər. 5-ün üzərinə 3 gəlsəm 8 eləyər. Deməli 2 3 5 8 ardıcıl ədədlər qədər artmış olur. Onda 8-lə nə qədər artırmalıyam? 4 artıranda 8-in üzərinə 4 gələndə 12 alınır. Yəni növbəti şəklimiz 12 xəttdən ibarətdir. 12-ci xətti də kvadrat kimi göstərəndə 3-dən tam şəkildə mənə kvadrat verir. 3 dənə 4-ün 12-ni edir. Buna görə doğru cavabımız D variantıdır. Növbəti keçirik dostlar, 29-cu sual. 29-cu sualda hər hissə 1 addım, 1 addım yeri dəyişir. Əgər mən bu hissənin hərəkətini izləsəm, bu hissə bir dəfə yuxarıdadır, bir dəfə aşağı düşüb, bir dəfə sağa gəlib və həmincə harda olmayııbdı? Sağda, yuxarı küncdə olmayııb. Sol yuxarıda var, sol aşağıda var, sağ aşağıda var, növbətdə və sağ yuxarıda olmalıdır. Sağ yuxarıda olacaqsa, bu zaman A variantı da B variantı da çıxılır. Qalan variantda bu sağ yuxarıdadır. Baxın, fiqurun özün hərəkəti ilə yanaşı içərisindəki qara dama da hərəkət edir. Bu içəridə qara dama bir dəfə sol aşağı küncdədir, bir dəfə sağ aşağı küncdədir, bir dəfə sağ yuxarı küncdədir, hər dəfə bir yerdə olur. Sol aşağı, sağ aşağı, sağ yuxarı növbəti dəfə fiqurun sol yuxarısında olmalıdır. Baxın, sol aşağı, sağ aşağı, sağ yuxarı birən qalır sol yuxarı künc. Sol yuxarıda olacaqsa bu zaman C-də çıxır. C-də sağda yuxarıdadır. Qalır məndə 2 dənə variant. Bundan sonra nə izləyə bilərəm? Baxın, ağ damanın yerini izləyə bilərik. Ağ damanı əgər izləsəsəz, ağ dama bizdə bir dəfə baxın solda aşağıdadır. Sonra solda yuxarıdadır. Sağda yuxarıda verib. Saatın istiqamətində hər dəfə bir addım yer dəyişir. Deməli aşağıda yuxarı qalxdı, sağa keçdi, bundan sonra nə edəcək? düşəcək aşağıya. Növbətdə və baxın bu hissədə olmalıdır. Həmin hissədə olmalıdırsa, deməli cavabımız D variantıdır. Növbəti baxırıq dostlar, 30-cu sual. 30-cu sualın qaydası belədir ki, baxın, burada bir dənə hissə hər dəfə rəngli olur. Rəngli hissə bir dəfə, baxın, solda yuxarıdadır. Saat istiqamətə yer dəyişir, gəlir sağda yuxarıya. Bir addımda yerdə işir, gəlir sağda aşağıya. Bundan sonra bir addan da saat istiqamətində dönəndə rəngli hissə solda aşağıda olmalıdır. Və burdan göründüyü kimi bütün variantlarda rəngli hissə solda aşağıdadır. Bəs bunun dəyişməsinin qaydası necədir? Baxın, şəkllə baxsaq, birinci şəkli ilə ikinciyi müqayisə etsək, bütün fiqurların forması olduğu kimi qalıb. Baxın, bu fiqur da olduğu kimidir, bu da olduğu kimidir, bunun görünüşü də olduğu kimidir. Görünüşü dəyişən baxın, bir dənə budur. Bizdə birinci şəkildə hansı fiqur rənglidirsə, tərsinə ikinci şəkildə həmin fiqur əks formada görsənir. Baxın, birinci şəkildə qara rəngdə olan fiqur ikinci şəkildə gözcü əksinin alınmış formada görsənir. Yəni tərsinə görsənəcək. Baxın, bu formada davam eləsəm, ikinci şəkildə də rəngli olan baxın bu fiqurdur. Üçüncü şəkildə elə bil bundan güzüyə əksi almışam, baxın bu formada göstərilib. Onda növbəti şəkildə də bütün fiqurlar olduğu kimi qalır, bir dənə bu rəngli olan əksinə dəyişir. Baxın, rəngli olan fiqur bizdə beləsinə görsənməlidir. Bu formada görsən hansı variantdır? B variantı. Baxın, qalan hamısı olduğu kimi qalır. Birincidə olduğu kimidir, ikincidə olduğu kimidir. 4-cüdə olduğu kimidir, amma 3-cü olan rəngli olan fiqur tərsinə forması, görünüşü əksinə dəyişmiş olur. Baxın, görünüş bu formadadır. Buna görə cavabımız B variantıdır. Növbəti dostlar, 31-ci suala baxıram. 31-ci sualda biraz e, gəliz məqam odur ki, burada hər bir fiqur 90 dərəcə hərəkət edir. Hərəkət edərkən özü də B-dəki 90 dərəcə dönmüş olur. Həm baxın, fiqurda 4 hissədən ibarət də 1, 2, 3, 4 dənə hissə. Hər dəfə bu bir addım yer dəyişir, yer dəyişəndə də özlə fırranmış olur. Deməli, baxın, bu məntiqlə baxsam, baxın, daha qısa bunu daha rahat şəkildə belə izah edə bilərik ki, bu şəkildən işləsək daha tez alına bilər. Bu şəkil sağda aşağıdadır. Sonra solda aşağıdadır. Sonra solda yuxarıda olub. Həmin şəkil saat əqrəbi istiqamətində hər dəfə bir addım yer dəyişir. Aşağıdadır, sol aşağıya keçdi, sol yuxarıya keçdi və növbəti şəkildə Verilən fiqurun sağ yuxarı tərəfində olmalıdır. Sağ yuxarıda olacaqsa, bu bizdə A də ödənilir, B də ödənilir. Qalan C-dir, D-dir, E variantında bunlar çıxıram gedir. A ilə B-nin də fərqi ondan ibarətdir ki, birində bunun rəngli hissəsi sol yuxarı küncdür, birində isə rəngli hissə sağ aşağı küncdür. Bunu da araşdırsaq Baxın biz dedik ki, fiqurun özü hərəkət etməklə bərabər hissələr də hər dəfə 90 dərəcə hərəkət edir. Bunu daha rahat şəkildə çəkmədən izah etmək üçün baxın rəhli isə bizdə bir dəfə aşağıda küncdədir. Sağ tərəfli küncdə də aşağıda. Bir dəfə isə sol tərəfdə yuxarı küncdədir. Yenə təzədən sağ tərəfdə aşağı küncdədir. Növbəti dəfə sol tərəfdə yuxarı küncü verməlidimənə. Yəni belə deyək də baxın bu şəkil bizdə Bir dəfə şəklin bu formada olur. Növbətdə yenə bir şəkildən bir həmin formaya gəlib. 1-ci ilə 3-cü eyni də, 2-ci ilə də 4-cü eyni olmalıdır. 4-cü eyni olacaqsa, baxın bizdə hansı variant olmalıdı? A variantı. Buna görə cavabımız A-dır. Növbəti 32-ci suala baxırıq. 32-ci sualda dairə hərəkət edir. Dairə baxın yuxarıdadır. Bir addım düşdü, ortaya gəldi. Bir addım da düşür sağda küncə gəlir. Bundan sonra artıq aşağı düşməyə yeri olmadığı üçün biz bunu sola doğru hərəkət elətdiririk. Yəni belə deyək ki, saat əqrəbinin istiqamətində dördbucaqlunun içində baxın yer dəyişməli. Qaydası belədir. Saat əqrəbinin istiqamətində yer dəyişir. Aşağı düşdü ortuya, bir addım da düşdü tam aşağıya. Bundan sonra getməyə yeri yoxdur, sol tərəfə itəliyirsən. Sola itəliyəndə tam ortaya düşməlidir. Tam ortada olacaqsa, bu zaman ada çıxır. Sonra E variantı çıxır, qalır bir dənə B, C, D variantları. B, C, D-nin də əsas fərqi qara kvadratların yerindədir. Əgər siz qara kvadratları araşdırırsaz, qara kvadratların düzülüşü bir dəfə bizdə sol aşağı küncü əhatə edir. Bir dəfə bizdə sağ aşağı küncü əhatə edir. Bir dəfə qara kvadratlar bizdə sağ yuxarı küncdə olur. Baxın, hər dəfə bir istiqamətdədir, amma bizdə sol yuxarı küncdə olması, baxın Həmin qara kvadratların düzləşməsinin bu formada olması verilməyib də. Baxın, burada B variantında olan şəkildə, 3-cü şəkildə göstərilir. B-ni çıxıram. C-də belə bir formada verib, bu da bizdə 1-ci şəkildədir. Bunu da çıxıram. Amma D variantında kimi göstərməyib. Buna görə cavabımız D variantıdır. Növbətdir dostlar, baxırıq 30-cu suala. 30-cu sualda hər dəfə fiqurlar bir addım, bir addım yer dəyişmiş olur. Əgər izləsəsəz, baxın, tutaq ki, burda Ən rahat fiqurumuz baxın bu üçlükdür. Bu üçlüyü izləsəm, bu üçlük bir dəfə bizdə düşübdü aşağıya. Baxın, bir dəfə gəldi bu aşağı istiqamətdə. Növbəti dəfə həmin üçlüyü izləsəsəz, baxın, 3-cü sətrdən başlayır, amma biraz dönübdü sağ tərəfə gəlib. Baxın, bir dəfə verilən üçlük kimi var, həmin o 3 dənə bozdu, qaradı, bozlamadı. Həmin üçlük düşdü aşağıya. Növbəti dəfə həmin üçlük itələnir sağ tərəfə. Növbəti şəkildə yenə bunu bir addım düşürdürük aşağıya. Baxın, bir addım damaların içində aşağı düşürdürük içində. Növbətdə və yenə nə olmalıdı? Sağ tərəflik olmalıdı. Sağ tərəfə gələcəksə, dostlar, sağ tərəfə fiqur gələndə fiqurun baxın görünüşü burada olmalıdı. Baxın bu hissədə. Elə bir bir addım sağa təyirsən. Bir addım sağa təyirəndə həmizdə olması. Bizdə hansı variantda ödənilir? Yalnız A variantında. Əslində dostlar Bütün fiqurlar bir addım aşağı, bir addım sağa hərəkət edir. Sadəcə biz daha rahat şəkildə izləmək üçün biz hər hansı bir üçlüyü götürdük ki, dəqiq olsun. Baxın, burada məsələn bu damanı izləsəm, bir addım düşdü aşağı bura gəldi. Bundan sonra bir addım sağa gəldi bura. Bundan sonra yenə bir addım düşür aşağı, növbətdə və sağa gəlməli idi, amma sağda yerim yoxdur axı, itəcək, mən onu görməyəcəm. Və yoxdur ki, bu ikiliyə baxın, bu ikili burdadır. Növbəti şəkildə düşdü bir addım aşağı. Sonra bir addım gəldi, baxın sağ tərəfə. Yenə bir addım aşağı düşməldi, amma getməyə yeri yoxdur. Ona görə bu şəkildə artıq siz onu görmürsüz. Yəni hər bir fiqur bir dəfə aşağı, bir dəfə sağa gedir. Biz üçlü şəkildə ona görə baxdıq ki, daha rahat şəkildə hərəkətini izləyək deyə. Növbəti dostlar, baxıram 34-ə. 34-cü sualın qaydası belədir ki, hər mövqedə olan fiqurdan bizə 4 dənə verilibdi. Hansının 4 dənə verilmirsə, 3 dənə verilsə O 4-cü olan tay cavabda axtarırsınız. Baxın, belə baxıram ki, yuxarıda olan dairələrə baxsam, yuxarıda 3 dənə ağ dairə var və yuxarı hissədə bir də burda da 4 dənə ağ dairə var. Bütün fiqurların eyni mövqeyinə baxıram, hamısının yuxarısına. Yuxarıda ağ dairə olmasından 4 dənə verilib, verilib. Yuxarıda qara dairələri istəsəm, qara dairədən 3 dənədir. Onda məndə növbəti şəkilin yuxarı hissəsində olmalı Qara, dair ki, qara dairə olmalıdır ki, yuxarıda qara dairə sayı da neçədən olsun, 4-dən olsun. Yuxarısı qara olan, A-da, C-də, E-də var, B-nə də D-də ödənmir. Bu 2 variant getdi. Bundan sonra baxıram hansı hissəsində sağ ayağına. Sağ ayağına baxsaq, qara, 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 qara. Baxın, eyni mövqelərə baxdım. Hamsının sağ ayağına baxanda 4-ündə qara ayaq var. Amma Bunlara baxanda baxın 3 dənə sağında ağ ayağı olan var. Deməli mənə lazım olan şəkildə sağ ayağı ağ olmalıdır ki, sağda ağın sayı da 4 dənə olsun. Bu şərtə ödəyir məndə A variantı ilə, E variantı, C variantı da çıxılır. Bundan sonra A ilə E-ni müqayisə etsəm, içəri hissəsinə görə müqayisə edə bilərəm. Dostlar, içəridə eyni hissəsinə baxsaz, baxın tutaq ki, sağda baxın bu hissəyə baxıram. Sağda bu hissənin ağ olması 1, 2, 3 dən şəkildə ödənilir. Amma ki, baxın, sağda qaradı, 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 bu da nədir? qaradı. 4 şəkildə həmincə qara verilir, 3 şəkildə həmincə ağdır. Demə, mənə lazım olan şəkildə sağ tərəf nə olmalıydı? Ağ olmalıydı ki, Sağda ağın olması da 4 dəfə olsun. Sağda ağın olması 4 dəfə olması üçün ağ götürməliyəm? Yenə cavab A variantını verir. Bəzən tələbələr bu sualın həllinə biraz fərqli formada da baxırlar. Məsələn deyirlər ki, e, sətir üzrə hər sətirdə tutaq ki, e, nədənsə 3 dənə 3 ağ, 1 qara dursa, digərində, digər sətirdə 3 qara 1 ağ olmalıdı, tərsini olmalıdı. Bu qaydanı əslində deyə bilərəm, problem yoxdur. Amma ki bu məntiqlə baxanda orta hissədə baxın, bundan ağdan 2 dənədir burada, burada 2 dənə qaradır. Axı 3-ün biri olması burada ödənməyəcək. Ona görə bu qayda da sualın həllini izah eləmirəm. Deməli dostlar, bu da tamam. Bundan sonra baxırıq 35-ci suala. 35-ci sualda bizə Fibonacci ardıcıllığı verilibdi. Əgər xətləri sayısaz, 1 xətt, 2 xətt, 3 xətt Beş xəttimiz var. 1-dən deməli 1-lə 2-dən 3-ü necə alaram? 1-in üzərinə 2 gələndə 3 alınar. 2-nin üzərinə 3 gələndə 5 alınar. Onda növbəti mərhələdə də 3-lə 5-i toplayaram, 8 eləyər. Yəni mənə lazım olan fiqurun bucaq sayı növbəti şəkildə olmalıdır, 8. 8 bucaqlı hansı variantdır? C variantıdır. Növbəti dostlar baxırıq 36-cı suala. 36-cı sualda əgər fiquru izləsəsəz, birinci şəkildə yuxarı olan oxdan 2 dəfə təkrarlanır. 2-ci şəkildə sağa olan oxdan 2 dəfə təkrarlanır. 3-cü şəkildə sola istiqamətlənmiş oxdan 2 dəfə təkrarlanır. 4-cü şəkildə sağa oxdan 2 dənə yerləşir. 5-ci şəkildə yuxarı oxdan 2 dəfə istifadə olunub. Baxın, burada diqqət eləsəz, yuxarı olan oxun təkrarlanması 2 dənə müxtəlif şəkildə var. Sağa oxun təkrarlanması 2 dənə müxtəlif şəkildə var amma sola oxun təkrarlanması bir şəkildədir. Onda 6-cı bizdə verilən dörbucaqlının içində də sola istiqamətlənmiş oxlar təkrarlanmalıdır. Sola istiqamətlənmiş oxların təkrarlanması A variantında var. B variantında da var. Eləcə də hansı variantda var? Bir də E variantında var. Amma C-də yuxarılar təkrarlanır, götürmürəm. D-də də ki, sağa istiqamətlənmişlər təkrarlanır, götürmürəm. Bundan sonra bəs biz A, B, E-dən hansını götürə bilərik? Bunu araşdırırıq. Dostlar, diqqətlə izləsəsəz, baxın, birinci verilən şəkildə təkraran ox 1 bir, birinci yerdədir, bir də 3-cü yerdədir. 1 3. 2-ci şəkildə təkrarlama bizdə 1 2-dədir, bir də 4-dədir. 3-cü şəkildə təkraran oxların nömrəsi 1-ci 4-cü yerdədir. Növbəti şəkildə təkrarlama 2-də 3-dədir. Növbəti şəkildə təkrarlama 3d4-dədir. -də Baxın, təkrarlama bizdə hansı yerlərdə verilib? 1-də 3-də verilib, 2-də 4-də verilib, 1-də 4-də verilib, 2-də 3-də verilib, 1-dəki 3-də 4-də verilib. Təkrarlama üçün kombinasiyalar 12 ola bilər. 1314, 2324, 34 olmalıdır. Amma 1-ci, 2-ci yerdə təkrarlama verilməsi şərtdə yoxdur. O olmadığı üçün biz də B variantında oxlar 1-də, 2-də təkrarlanır. Buna görə cavabımız B variantı olacaq. B-ni götürməliyik. Növbəti dostlar 37-ci suala baxırıq. 37-ci sualda bizə rəqəmlər verilib. Bu rəqəmlərin qarşısında güzüyü əksi var. Baxın bu bizdə 1 bir rəqəmidir. 1-in qarşısında özünün güzüyü əksi var. Baxın güzüyü əksini də başqa rənglə göstərim ki, rahat şəkildə izləyə biləsiniz. Bu 1-in güzüyü əksidir. Bundan sonra ikinci şəkildə bizə 2 rəqəmi verilib də. Baxın bu 2. Iki. 2-nin də qarşısında özünün nəyi var? Güzüyü əksi var. Bundan sonra bizə üç rəqəm verildi. Baxın bu 3-dür. 3-ün də qarşısında özünün gözüyü əksi var. Baxın bu 4-dür, qarşısında gözüyü əksi. 5-dir, növbətə 6-dır, 7-dir. Bizə lazımdır 8 və onun qarşısında gözüyü əksi. 8 çəkəndə çaplı formada çəksən, baxın 8 elektron formada bu cürdür və qarşısında gözüyü əksi də baxın belə görsənməlidir. Bu da hansı variantdır? C variantıdır. Növbəti dostlar, 38-ci suala baxırıq. 38-ci sualda fiqur bizdə 4 dənə hissədən ibarətdir. Baxın, fiquru 4 dənə hissəyə bölürəm ki, rahat şəkildə burada dəyişmələri göstərə bilim. Fiqur 4 hissəlidir və bu isə hər dəfə bir addım, bir addım yer dəyişir. Əgər siz sağdakı, baxın, bu hissəni izləsəzsiz, sağdakı bu hissəni izləsiniz. Bu hissə sağdadır. Saat əqrəbi istiqamətdə bir addım yer dəyişir. Aşağı düşür saatin istiqamətində yenə bir addım yer dəyişir, sola gəlir və saatin istiqamətində yenə bir addım yer də eşsə, növbəti şəkildə həmissə qalxmalıdır bizə hara? Yuxarıya. Baxın, yuxarıda olmalıdır həmissə. Deməli, sağda da, aşağıda da, solda da növbətdə yuxarıda olacaq. Yuxarıda olması A variantında baxın, ödənmir. Yuxarıda olması, baxın, C-də də ödənmir. Yuxarıda olması görünüş etibarı ilə D-də də ödənmir. Amma həmin fiqurun yuxarıda olması eynilə B-də də var. D variantında da var. Bundan sonra B ilə D-nin fərqlərinə baxsaq, B ilə D-nin əsas fərqləri sağ tərəfdən sol tərəfdir. Əgər sol tərəfindəki bu fiquru araşdırırsam, gəlin izləyək. Baxın, həmin fiqur bizdə birinci aşağıdadır. Bundan sonra saat əqrəbi istiqamətdə bir addım dönür, gəlir sol yuxarıya. Yenə bir addım dönür, gəlir solda, ümumiyyətlə tam yuxarıya. Ondan sonra bir addım da dönəndə həmisə gəlib bizdə olmalıdı sağ tərəfdə. Baxın, sağ tərəfdə həmisə olacaqsa, Bu da bizdə olacaq B variant. Baxın, B variantında həmincə sağ tərəfdədir. Buna görə cavabımız B-dir. Dostlar, 39-cu suala baxırıq. 39-cu sualda hər bir fiqur biri digərinə bir addım yaxınlaşır. Yaxınlaşandan sonra birinci ikinci şəkildə kimi görsənir. Sonra üçüncü şəkildə kimi görsənir. Ondan sonra Deməli dostlar, sağdakını bir addım aşağı itəlib, soldakını yuxarı qaldıranda bizdə ya ABC formasını verməlidir, ya da D şəklində formanı verməlidir. Siz doğru şəkildə izləsəsiz, bilirsiniz ki, sağdakı fiquru bir addım aşağı düşürdəndə fiqur gəlib, baxın, bundan bu formada göstərilir. Fiqur digər fiqurun yarısı qədər hərəkət eləmiş olur. Onda bir addım da bu fiquru sağdakını aşağı düşürdəndə gəlib, baxın, digərindən bərabər hündürlükdə olur. Növbəti dəfə sağdakını bir addım da düşürtsəm Fiqurun biri belə olacaq. Soldakini də bir addım qaldıranda baxın, forma belə formada olur. Yəni bir-birlərindən çox uzaqlaşmış olmurlar. Mən D və E variantlarını götürməyim üçün 3-cü şəkli 2 dəfə hərəkət etdirməyim lazımdır. Yəni 2 addım fiqurlar bir-birindən uzaqlaşanda D variantı ya da E variantı alınır. Yəni bu görünüşdə nə D-ni götürərəm, nə də E-ni götürərəm. Bundan sonra A, B, C-dən hansı olmasını izləsək, gəlin diqqətlə izləyək görək hansı məntiqlə hərəkət edir. Baxın, bu bizdə kvadratın olduğu dördbucaqlıdır. Bu da bizdə kvadratın olduğu dördbucaqlıdır. Bu da kvadratın olduğu dördbucaqlıdır. Həmin dördbucaqlını izəsəm, kvadrat bizdə sağdakı aşağıdakı üçüncüdədir. Sonra gəlib soldakı küncə, ondan sonra qalxıbdır sol yuxarıya. Deməli, kvadrat şəklin sağ küncündə olub, sol aşağıda olub, sol yuxarıda olub, amma kvadrat sağda yuxarıdakı üçüncüdə olmuyor. Sağda yuxarıda olmalıdırsa, Bu zaman A variantına baxsaz, bu dördbucaqlunun sol yuxarısındadır. A variantı ola bilməz. C variantına baxsaq, C variantında həmin mövqeydə dayanır. C-də problem yoxdur. Amma B-yə baxsaz, kvadrat bizdə ortadakı dördbucaqlunun içindədir. Bizsə bilirik ki, kvadrat həmişə sağda qalan dördbucaqlunun içində olmalıdır. Ortadakında yox. Buna görə B də deyil, qalır birdən cavabın C variantı. Növbəti baxın digərlərini izəsək, gəlin baxaq qara dairəyə. Qara dairə bizdə soldadır qara dairə. Baxın, bir də nə izləmək üçün rəngi dəyişək, rahat şəkildə görə bilək. Ortadakı kvadratın içində qara dairə var. Ortadakı kvadratın içində qara dairə var. Ortadakı kvadratın içində qara dairə var. İndi izləsək yerini, qara dairə sizdə soldakı küncdədir. Sonra gəlir sağdakı küncə. Sonra düşüb baxın maviq verilən kvadratın sağ küncünə. Sol yuxarıda var, sağ yuxarıda var, sağ aşağıda varsa, sol aşağıda olmuyor. Baxın sol aşağıda olması bu kvadratın içində C variantında yenə ödənilir. Ağ dairə isə baxsasaz, ağ dairə yenə solda yuxarıda, yenə solda yuxarıda, yenə solda yuxarıdadır. Burda da ağ dairə yenə solda yuxarıdadır. Da. Ağ dairənin yeri qətiyən dəyişmir. Növbəti dostlar, baxırıq 40-cı suala. 40-cı sualda baxın, burada belə bir hərəkət baş verir ki, bizdə tünd şəkildə verilən kvadrat digər kvadratın ətrafında hərəkət edir. Baxın, bu kvadrat bizdə solda aşağıdadır. Bir addım yuxarı qalxır, gəlir ondan bərabər hündürliyə düşür. Bir addım da yuxarı qalxanda Nazik rəkdə verilən kvadratdan daha da üstə qalxmış olur. Elə bil biri yerindədir, yenə AB-nin göstərimisizə. Tutaq ki, A biraz aşağıdadır, baxın B ondan üstə bir yerdədir. İkinci şəkildə bu bizə birinci şəkildir. İkinci şəkildə B yenə olduğu kimi qalır, A-nı biraz qaldırırsan, baxın A-nı biraz qaldırırsan yuxarı A-onla bərabər hündürlükdə olur. Biraz şəkli düzgün çəkmədim. Baxın ikinci şəkildə, ikinci şəkildə B-nin olduğu kimi saxlayır, A-nı qaldırır ondan bərabər hündürliyə. 3-cü şəkildə B-nin olduğu kimi saxlayır, A-nı bir az da qaldırır yuxarı. Bundan sonra A-nın yerini izləsiz, bilir ki, A ancaq yuxarıya doğru hərəkət eləyir. A əgər sağa tərəqin istiqamətində e, hərəkət eləsə, Növbəti şəkildə B ilə gəlib, baxın bu vəziyyətdə B-nin üzərinə düşməlidir. Yəni A gəlib, baxın bu tərəfə düşəcək. Yəni saatın B-dəki istiqamətində hərəkət eləmiş olur. Baxın A hərfi fırranır burda. Onda A hərfi digərinin üzərinə düşürsə, bizə fikirləşirik ki, biri biraz nazikdə olan kvadratdır, digəri isə daha tünd şəkildə verilmiş kvadratdır. Daha tünd formada verilən digərinin üzərinə görsənməlidir. Buna görə cavabım ya A olacaq, ya B olacaq, ya da C olacaq. Yəni D variantına, E variantına avtomatik çıxırıq gedir. Bundan sonra nöqtənin yerini araşdırsaq, qara dairə bizdə soldadır. Qara dairə sağdadır. Qara dairə düşüb sağ aşağıya. Bir dəfə sol yuxarı küncdə olur, bir dəfə sağ yuxarı küncdə olur, bir dəfə sağ aşağıda olur. Növbəti tünd verilən kvadratın sol aşağısında olacaq. Qara dairə sol aşağıda olmalıdırsa, bu bizdə, baxın, A variantında ödənilir. B variantında sağda verib B-də ödənmir. 10 variantında da solda aşağıda D-də ödənilir. Buna görə cavabım ya A variantıdır ya da C variantıdır. İndi isə baxırıq ağ dairənin yerinə. Ağ dairəni izləsəm, nazil nöqtə verilən kvadratın içindədir. Sağda yuxarıdadır, sağda aşağıdadır, solda aşağıdadır. Ağ dairə bir dəfə baxın, sağda yuxarıda olur. Sonra sağa aşağıya düşür. Saatın istiqamətini yer dəyişir. Ondan sonra sol aşağıya gəlir. Saat istiqamətində bir addımda yer dəyişsə solda yuxarıda olacaq. Ağ dairə solda yuxarıdadır və nazir rəxsdə verilən kvadratın sol yuxarısındadırsa, deməli bu zaman baxın nazir rəxsdə verilənin sol yuxarısı olmağı qara ilə süstə düşməyi deməkdir. Qara ilə süstə düşəndə biz ağı görmürük. Buna görə doğru cavabımız olmalıdı C variantı. Növbəti dostlar, baxıram 41-ci suala. 41-ci sualda baxın burada verilən balaca xətt ki var. Bu xətti saat əqrəbinin əksinə 90 dərəcə hərəkət elətdirsəm, xətt kəy çıxar. Baxın bu formaya Birinci addımda həmin xətt 90 dərəcə saatın əksinə hərəkət edir. İkinci addımda həmin xəttdə 145 döndərirəm, tam ortalıq gəlir. Bir də 90 döndərsək, baxın burdakı formaya gəlmiş olar. İkinci addımda həmin xətt 135 dərəcə hərəkət edir. Demə, baxın, balaca xətt bir dəfə 90 dönür, ondan sonra 135 dönür. Yenə həmin xəttdə hərəkət et etədirsən, 90 dərəcə fırlatsan, həmin xətt baxın, növbəti şəkildə düz, düz aşağı baxır. Bundan sonra yenə 135 dərəcə döndərəndə 1.90 bir, bir də 45 dərəcədə baxın gəlib bu vəziyyətə çıxıb. Deməli baxın balaca xətt saat əqrəbinin əksi istiqamətində bir dəfə 90 dönür, sonra 135. Yenə 90 dönür, sonra 135. Növbəti dəfə həmin xətti 90 dərəcə fırlatsam, həmin xətt əks istiqamətdə olmalıdır. Baxın bu istiqamətdə. Bu formada olacaqsa doğru cavab olacaq E variantı. Növbəti dostlar 42-ci suala baxırıq. 42-ci sualda bizdə bir qara dairələr var, bir də ağ rəngdə olan dairələr var. Ağ rəngdə olan dairələr hər dəfə bir addım hərəkət edir. Gəlin qırmızı rəngdə olan dairənin hərəkətini izləyək. Baxın, ağ rəngdə olan dairəni bir dəfə burada görürəm. 2-ci şəkli mənə vermədiyi üçün 2-ci şəkildə harda olduğunu bilmirəm. 3-cü şəkildə bir də birdə, sağda görürəm. Baxın, orta hissədə verilən ağ dairəni müqayisə etsəm, Bir dəfə solda, bir dəfə sağdadır. Bəs onda ikinci şəkildə harda olub? Demək, ikinci şəkildə həmin dairə ortada olub ki, ağ dairənin sağa keçməsi üçün onun ortaya gəlməsi lazımdır. Demək, bu dairə solda idi. Bir addım irəlilətdim ortaya düşür. Bir addım da irəli çıxsam sağa gəlir. Sağa gəldikdən sonra getməyə yer yoxdur, qayıdır təzədən ortaya. Bir də qayıtsa sola gələcək. Deməli, ağ dairə birinci solda oldu, sonra gəldi ortaya, ondan sonra gəlir sağa. Ondan sonra qayıdır bir də təzədən orta hissiyə 4-cü şəkildə. 5-inci də o qayıtmalıdır əvvəlki yerinə. Deməli dairənin biri hardadır? Ortadadır. Ortada dairənin verilmədiyi variant C variantıdır, D variantıdır. Bunları çıxdım, getdi. Bundan sonra digər dairənin hərəkətini izləyirəm. Dostlar, digər dairəyə baxsasınız, bu dairə aşağıdadır. 3-cü şəkildə isə yuxarıdadır. Aşağıdan da yuxarıya qalxması üçün yenə onun ortaya gəlməsi lazımdır. Demə bu dairə də yenə ortadadır ki, aşağıda aşağıda idi. Bir addım qalxdı ortuya, bir addım qalxır yuxarıya, bir addım da qalxsa lap yuxarıya gələcək. Getməyə yeri yoxdur, təzədən qayıdır hara? ikinci damıya. Deməli baxın, dairə aşağıda idi. Bir addım qalxanda ortuya, digərindən üst üstə düşür. Bir addım da qalxdı. Baxın, bu səviyyəyə gəldi, çıxdı yuxarıdan ikinci. Bir addım da qalxanda lap yuxarı qalxır, ondan sonra getməyə yeri yoxdur, qayıdır ikinci damıya. Demək, iki dairənin ikisi də ortada olur deyə biz ağ dairədən birdən görürük və mərkəzdə görürük. Buna görə doğru cavab olacaq B variantı. Növbəti dostlar, baxırıq 43-cü suala. 43-cü sualda e, fiquru hər dəfə müəyyən bir istiqamətdə hərəkət etdirə bilərik ya da hissələri ayrı-ayrılıqda döndürə bilərik. Normalda sualın izahını qara rənglənin izahlayanda daha rahat izah eləyə bilərik. Amma mən bu dəfə e, audit e, verilən fiqurun hərəkətinə baxacam. Çünki baxın dostlar, burada ağ rəngdə olan üçbucaqla hərəkət etətdirsəsiz. Bu üçbucaqdan cəmi bir dənədir. Amma burada baxın, iki qoşa ağ üçbucaqlar var. İki qoşa baxın, ağ üçbucaq verilib. Həmin üçbucaqlara baxmıram, tək formada verilən bu ağ üçbucağın hərəkətini izləyirəm. Bu bizdə yuxarıdadır. 1 2 3 addım dönür, baxın gəlir bura. Yenə 1 2 3 addım dönür, gəlir sağa. Yenə 1 2. 3 addım dönüb gəlib sol yuxarıya, deməli necə hərəkət edir? Saatın əksinə 3 addım yer dəyişir. Yenə baxın, 1 2 3 addım dönsə tam aşağıya düşəcək. Tam aşağıya düşəcəksə hansı variantda var? Ağ deməli üçbucağın, tək üçbucağın tam aşağıda olması bir dənə C variantındadır. A-da yuxarıda ödəmir. B-də sağda ödəmir. D-də sağda ödəmir. E-də isə sol tərəflikdə ödəmir. Tam şəkildə aşağıda olmalıdır. Bu da C variantı. Növbətə dostlar baxırıq 44-cü suala. 4-cü sualda 1-ci şəkildən 2-ci şəklinə alınması necə verilibdi? Baxın, üfüqi, gözdü əksi ilə verilibdi. Fügü gözdü əksi. 3-cü şəkildən 4-cü şəklinə alınması isə nədir? Şağuli gözdü əksidir. Üfüqi gözdü əksində solla sağ yer dəyişir. Baxın, xəttimiz sola baxır da tərsinə burada sağa baxır. Bu qaydanı biləndən sonra şaqulun müqavisi ilə şaqulda isə xətlər yuxarı-aşağı yer dəyişir. Yuxarıda olan tərsin aşağıda görsənir. Onda baxın, bir dəfə üfüqi, sonra şaquli. Növbəti məntiqlə baxsam, yenə nə gəlməli? Yenə üfüqi, gözü əksi gəlməlidir. Üfüqun gözü əksi alanda, baxın, aşağıda qara deməli dördbucaqlı yerində qalır. Xətt bizdə sağa baxırdısa, tərsinə sola baxacaq. Xəttin bu formada olması hansı variantdadır? A variantında ödənilir. Çox bitdi getdi. Bu şəkildə həll edə bilərsiz. Növbəti dostlar 45-ci suala baxıram. 45-ci sualda hər bir fiqur bir dəfə birinci olur, bir dəfə ikinci, bir dəfə üçüncü, bir dəfə dördüncü. Bu məntiqə yanaşa bilərsiniz. Eyni də bayaq 13-cü sual var idi, həmin sualın həlli formasında işləyə bilərik. Baxın, üçbucaq birincidir, üçbucaq ikincidir, üçbucaq üçüncüdir. Növbəti şəkildə üçbucaq neçənci olmalıdır? Dördüncü olmalıdır. Üçbucağın dördüncü olması bir dənə hansı variantda var? B variantında var. Demə elə cavabımız nədir? B-dir. Və ya xətt dairəni ahtarsam dairə ikincidir, dairə üçüncüdir, dairə dördüncüdür, dairə bizdə olmalıdır neçənci? 1-ci. Və ya da kvadratla baxsam kvadrat baxın, kvadrat üçüncü yerdədir, kvadrat dördüncü yerdədir, kvadrat 1-də olub. Demə elə kvadrat bizdə olmalıdır ikinci yerdə. Yenə B variantında da budur dənir. Deməli dostlar, baxırıq 46-cı suala. E, 46-cı sualda e, baxın, burada ya mən nöqtənin hərəkətini izləyə bilərəm sualı, ya da ox işarəsi ilə. Nöqtə ilə hərəkət, hər ikisi belə ki, nöqtə ilə ox işarəsi hər ikisi eyni qədər hərəkət etmədiyi üçün, fərqli hərəkətlər etdiyi üçün fiquru döndərməklə bu sualı birbaşa həll edə bilməyəcəm. Baxın, nöqtəni izləsəm, nöqtə saat əqrəbi istiqamətində 90 dərəcə yer dəyişir. Nöqtə yuxarıdadır, düşdü aşağıya, gəldi sola, Nöqtə baxın, sağ yuxarıdadır. Sağ aşağıda olub, sol aşağıda olub, amma nöqtə bu yerdə olmayıb. Növbətdə saat istiqamətdə dönəndə bu hissədə olmalıdır. Həmin hissədə olacaqsa ya A-dır, ya C-dir, B-dir, D-dir, E variantlarda çıxdı getdi. Bundan sonra ox şaəsinə baxsaq, ox şaəsi isə saat əqrəbinin əksinə yer dəyişir. Oxu saat əqrəbinin əksinə 45 dərəcə döndərsəm, gəldi bu hissədə görsəndi. Yenə saatın əksinə 45 döndərəndə yuxarıda görsənir. Yenə saatın əksinə 45 döndərəndə ox bizdə sol yuxarı küncə baxmalıdır. Buna görə doğru cavabımız olmalıdı C variantı. Növbəti dostlar baxırıq 47-ci sual. 47-ci sualda gəlin burada düz xətti izləyək. Baxın düz xətt bizdə solda bu nöqtədədir. Saat əqrəbin istiqamətində bir addım yerini dəyişəndə baxın burada görsənib. Yenə saatın istiqamətində baxın bir addım yer dəyişmişdir. Bu dəfə 2 addım yerini dəyişsəm 3-cü şəkildə kim görsənər? Növbəti dəfə bu oxu saat əqrəbin istiqamətində 3 addım. 1, 2, 3 addım. Yerini dəyişsəm baxın burada görsənər. Deməli ox işarəsi, yəni xətt işarəsi bir dəfə 1 addım yer dəyişir, bir dəfə 2 addım, bir dəfə 3 addım. Növbəti dəfə 4 addım yer dəyişməlidir. Baxın 1, 2, 3, 4 addım yer dəyişəndə gəlib biz də sağda yuxarıda olacaq. Buna görə cavabımız C variantıdır. Növbəti dostlar 48-ci suala baxırıq ki 8-ci sualda qara dama bir dəfə solda aşağıdadır. Bir addım yuxarı qalxır, əks tərəfə keçir, sağa keçir. Yenə bir addım yuxarı qalxır, əks tərəfə baxın sol tərəfə gəlir. Yenə bir addım yuxarı qalxıb əks tərəfə sağa keçir, yenə bir addım yuxarı qalxıb əks tərəfə solda olmalıdır. Solda olacaqsa hansı variantdır? A variantı. Demə qayda belə oldu ki Hər dəfə qara dama bir addım yuxarı qalxır, soldadsa sağda görsənir, sağdadsa solda görsənir. Növbəti dostlar 49-a baxırıq. 49-cu sualda oxların istiqamətinə baxsaz, oxlar burda istiqamət yuxarıdır. 2-ci şəkildə istiqamət sağdadır. 3-cü şəkildə oxlara baxsaz, aşağı istiqamətlənib. Oxlar yuxarı istiqamətlənmiş var, sağa var, aşağı var, amma sola istiqamətlənmiş yoxdur. Deməli oxların ikisi də hansı istiqamət olmalıdır? Sola istiqamətlənməlidir. Sola olan A-da var, B-də var. D-də istiqamət sağadır, E-də də sağadır. C-də isə biri aşağı, biri yuxarıdır. Buna görə C variantda çıxılır. Qalır bizdə 2 dənə variant. İndi fiqurun içərisinə baxsam, içəridəki fiqurlar da hər dəfə bir addım yer dəyişir. Üçbucağı izləsəm üçbucaq solda yuxarıdadır, sağda yuxarıdadır, sağda aşağıdadır. Hər dəfə bir yerdə olmalıdır üçbucağı, amma biz Baxın, solda aşağıda görməmişik. Ona görə sol aşağı olacaqsa doğru cavabım olmalıdı A variantı. Növbəti dostlar, baxıram 50-ci suala. 50-ci sualda da hər bir hissə bir addım yer dəyişir. Baxın, burada mən ağ nöqtəni izləsəm yuxarıdadır. Bir addım düşür aşağı bura. Bir addım da aşağı düşsə, baxın gələr budamağa. Sadəcə qara ilə üstə düşübdi ya biz ağı görmürük. Yəni ağla qara burda üstə düşəndə qara rəngi görürsən, ağı görmürsən. Ağ əslində yuxarıdan 3-cü damadadır. Növbətdə və bir addım da aşağı düşəndə ağ dama gəlib bura düşməli idi. Ağ dairəmiz aşağıda olmalı idi. Ağ dairənin orada olmadığı A variantıdır be variantıdır, qalan 3 variantda həmin yerdədir. Bəzən tələbələr biraz qarışdırırlar. Məsələn, C-də burda kvadratın içində dairə veribdi. Kvadratla dairə ikisi də həmin yerə düşdüyü üçün biz onların ikisini də eyni yerdə görürük. Ona görə heç bir səhvi yoxdur. Bundan sonra davam edəsəm dostlar, gəlin baxaq qara rəngdə olan kvadratı izləyək. Qara rəngdə olan kvadrat baxın bu damadadır. Saatin istiqamətində 1 2 3 4 addım gəlib baxın bu hissəyə çıxıb. Yenə saat istiqamətində 1 2 3 4 addım gəlir. Baxın bura çıxır. Yenə saat əqrəbin istiqamətində 1 2 3 4 addım gəlsə, qara kvadratı harda görməliyəm? Baxın bu da mada görməliyəm. Qara kvadrat orada olacaqsa, bu zaman D variantı da deyil, E də deyil, qalır bir dənə C variantımız. Cavabımız olar C. Növbəti dostlar 51-ci suala baxıram. 51-ci sualda qayda belədir ki, Burda baxın, içəridə olan dairəmiz var, bir də üçbucaqımız var. Burda dairə ilə üçbucağa baxın, yeri necə dəyişib, tərsinə dəyişib. Yəni dairə ilə üçbucaq fərqi formada olan fiqurlar yeri tərsinə dəyişir. Birinci olan ikinci göstərir, ikinci olanı birinci göstərir. Və içəridə veriləni kənara çıxartdır, kənarda olanı olduğu kimi saxlayır. Baxın, burda da baxın, dairə sağa gəlir, üçbucaq sola gəlir. Biz də burada dairə ilə üçbucağı izləsək, dairə ilə üçbucaq bu dəfə mənə böyük fiqur kimi verib. Mən də böyük fiqur kimi də olsa, dairə üçbucağını bilirəm ki, yeri dəyişir. Yəni üçbucaq sağdadsa solda olmalıdı, dairə isə tərsinə sağa gəlməlidir. Və içəridə verilən fiqurlar nəyinə qalxır? Yuxarı hissəyə. İçəridə də bizdə dördbucaqlar verib, dördbucaqlar qalxır yuxarıya. Buna görə dairə üzərinə dördbucaq olmalıdı. Cavabım C variantı olur. Növbəti dostlar 52-ci suala baxırıq. 52-ci sualda qayda beləndici: Smaylikin biri gülür, biri üzgündür, biri də qərarsızdır. Yenə biri gülür, biri üzgündür, digəri qərarsız olmalıdır. Baxın, ağız hissəsi belə olmalıdır. Bu formada olacaqsa B də çıxacaq, E variantı çıxacaq. Gözlərinə baxsaz, gözü biri sola baxır, biri düz baxır, biri də sağa baxır. Yenə biri sola baxdı, düz baxdı, digəri necə baxmalıdır? Sağa istiqamətlənmiş formada baxmalıdır. Sağ baxacaqsa, hansı variantda ödənilir? A-da deyildi, ödənilir C variantında çıxıram. Deməli, dostlar, 2 variantımız qalıb. Bu A ilə D-nin fərqi nədən ibarətdir? Burunda fərq var. Bir başdadır fərq, bir də burundadır. Əgər burnu izləsəsəz, burnu qaradır, ağdır. Qaradır, ağdır. Qaradır, növbəti burun nə olmalıdır? Ağ olmalıdır. Ağ olacaq cavabım elə D variantıdır. Növbəti dostlar, 53-cü suala baxıram. 53-cü sualda birinci şəkildə düz xəttlər təkrarlanır. İkinci şəkildə dalğalı təkrarlanır. Üçüncü şəkildə qırıq-qırıq xətt təkrarlanır. Yenə dalğalı 2 dəfə işlənib, düz xətt 2 dəfə işlənib. Baxın, dalğalının 2 dəfə işlənməsi var. Qırıq-qırıq xəttin, daha doğrusu, bağışlayın, düz xəttin 2 dəfə işlənməsi var. Dalğanın 2 dəfə işlənməsi var. 40-40 xəttim bir dəfə təkrarlanıb. Onda növbəti verilən şəkildə 40-40 xəttin 2 dəfə yerləşdirməliyəm. Bu da hansı variantlarda ödənilir? A-da, C-də, bir də D-də ödənilir. B ilə E variantında ödənmir. Bundan sonra davam eləsəm, davam eləsəm. Baxın, burada dalğan e, düz xəttin təkrarlanması ikinci 4-cü yerdədir. İkinci şəkildə təkrarlanma ikinci 3-cü yerdədir. Üçüncü şəkildə təkrarlanma 1-4-dədir. Növbəti şəkildə təkrarlanma 1-ci 3-cüdür. Burda təkrarlanma, 1-ci, 2-cidir. Baxın, kombinasiyalar necə idi bayaq dediyimiz kimi? 1 2, 1 3, 1 4. 2 3, 2 4, 1 də 3 4. Bunlardan 1 2 də var, 1 3 də var, 1 4 də var. 2 üst də, də var, 2 4 də var, amma 3 4 verməyib. 3-cü, 4-cü yerdə təkrarlanmamal idi. Bu da hansı variantdadır? C variantı. Cavabımız olacaq C. Növbəti dostlar 54-cü suala baxırıq. L4-cü sualda fiquru hər dəfə götürür, 90 dərəcə hərəkət elətdirir. Baxın, fiqurun özünün formasına baxsam bu formadadır. 2-cü baxın aşağı düşüb, bu fiquru saat əqrəbin istiqamətində 90 dərəcə aşırdanda görünüş gəlib, baxın bu formaya düşür. Demək, 2-ci hissəsi yuxarı qalxar. Bir də saatın baxın istiqamətində 90 dərəcə fırladanda fiqurun forması bizdə baxın olacaq belə bir formadadır ikinci hissəsi baxın sağa düşmüş olacaq. Deməli hər dəfə fiquru bir istiqamətdə aşırmalıyam. Yani. 90-90 dönürsə bu zaman D variantı ilə E variantı deyil. Görünüş forması A da, B də, C də ödənilir. Bir də içərisini izləsək, içərisi isə baxın saatın əksinə 90 dərəcə yer dəyişir. Baxın içəridəki hissənin açıq hissəsi bizdə sola baxır. Saatın əksinə 90 dərəcə döndəndə bunun açıq hissəsi üzə aşağı baxır. Bir də saatın əksinə 90 dərəcə döndərsəm Bu fiqurun açıq hissəsi bizdə sağa doğru baxmalıdır. Yəni görünüş baxım belə olmalıdır. Bu formada olan hansı variantdır? C variantıdır. Növbəti dostlar 55-ci suala baxırıq. 55-ci sualda baxın, burada romb işarəsindən 3 dənə var. Dairə işarəsindən 3 dənə var. Kvadratdan 2 dənə verildiyi üçün, böyük kvadratdan 2 dənə verildiyi üçün demə növbəti şəklimiz olmalıdır bizdə kvadrat. Kvadrat olacaqsa D və C də çıxır, D variantı da çıxır. İçərisindəki balaca fiquru izləsəm, balaca fiqurumuz, baxın, dairə olandan 3 dənə verilib. İçərisində balaca kvadrat olandan 3 dənə verilib. İçərisində romb olandan 2 dənə var. Ona görə fiqurun çəhəsindəki işarə romb olmalıdır. Romb olacaqsa, bu zaman B variantında çıxmalıdır. Bundan sonra fiqurun kənarındakı xətləri götürüb izləməliyəm. Kənar xətləri izləsək, dostlar, necə izləyə bilərik? Baxın, kənarında e, biz fərqli istiqamətlə baxaq da. Çünki burda A variantı ilə Y variantında 3 xətt, 3 xətt olması varcənar, düzdür? İndi gəlin izləyək görək bu 3 xəttlər hansı istiqamətdə olacaq. Bunun istiqamətinə baxaq. Baxın, təkrarlanan xətt birinci şəkildə yuxarı-aşağıdadır. Bir, 1-1. İkinci şəkildə baxsaq, digər bir şəkildə baxsam yuxarı-aşağı təkraranması. Baxın, 2-2 təkrarlanır. Yuxarı-aşağısında 3-3 olması bizə verilməyib. Ona görə yuxarı-aşağıda bizdə 3-3 olacaq. Amma başqa şəkli izləsək, Məsələn, sol sağında 1-1, sol sağında 2-2, solunda sağında 3-3 olması var. Və yaxud da ki, başqa bir şəkli izləsəm, baxın, romblara baxanda rombların e, B dedikdə əyri formada baxırıq da. Əyri formada baxsaq, 2-2-si var, 1-1-i var və 3-3-ü də var. Düzdür? Amma gəlib burda biz kvadratlara baxsaq, kvadratın 1-1 təkrarlanması var ikiçi təkrarlanması var, amma üçüsü təkrarlanması yoxdur. Bu üçüsü təkrarlanması da bizdə yuxarı aşağıda olmalıdı. Buna görə doğru cavabımız olacaq E variantı. Növbəti dostlar, baxırıq 56-cı suala. 56-cı sualda burda boz rəngdə olan damalar hər dəfə bir addım, bir addım hərəkət edir və hansı hərfin üzərinə düşürsə həmin hərf görünməyəcək. Gəlin izləyək. Baxın A hərfi burda, baxın bu damadadır. İkinci şəkildə də həmin damada verilib. Və yaxud da ki D hərfinə baxsam, D hərfi 3-cü damadadır. Burada da 3-cü damadadır, burada da 3-cü damadadır. Və yaxud da ki K-ni izləsəm, K 4-cü damada yerləşir. Burada da K həmin yerdədir. F-ə baxın, F 5-ci damadadır, burada da həmin yerdədir. Bu o deməkdir ki, heç bir hərf B-dəki hərəkət eləmir. Hərflərin yeri həmişə nədir? Sabitdir. Sadəcə bizdə rəngli formada verilən damarlar hərəkət edəndə biz o hərflərdən bəzilərini görürük, bəzilərini görmürük. Onda fiqurun forması bizdə eyni formada qalacağı üçün biz də fiqurun strukturunu olduğu kimi çəkməyə çalışacağıq. Baxın bu fiqurun strukturu. Yuxarıda hansərf var? E hərfi. Deməli heç bir hərf təkrarlanmadığı üçün, yəni yeri dəyişmədi üçün E hərfinin yeri oradır. A-nı biz görürük ancaq ikinci damada, üçüncü damada həmişə D-ni görmüşəm. 4-cü damada D-dən sonra K-nı görürəm. K-dan sonraki damada F varmızdır. Bundan sonrakında da C varmızdır. Əgər bunların üzərinə hansısa birək ki, bozlama örtsə, biz həmin rəngləri görməyəcəyik. Gəlin indi bozlamaları hərəkətinizlə görək necədir. Baxın, 1-ci bozlama burdadır. Bir addım düşdü aşağıya. Baxın, 1-ci gəldi bura. Bir addım da hərəkət eləsə D-nin üzərinə örtür. Bir addım da hərəkət eləsə K-nın üzərinə örtür. Növbəti şəkildə də bir addım hərəkət eləyəcək Həmin bozlama gəlib, baxın F-in üzərinə örtəcək. Bu tamam. İkinci baxıram digər bir bozlamaya. Baxın, ikinci bozlama bizdə burdadır. Saatın istiqamətində bir addım yer dəyişsə, saat istiqamət deməyək də. Soldan sağa bir addım yer dəyişsə, gedəcək bura. Bir addımda yer dəyişsə düşəcək aşağı. Getməyə yeri yoxdur deyə bir addımda yer dəyişəndə yuxarı qalxır. Yəni yenə başdan başlayır. 2-dən sonra bir addımda yer dəyişəndə 7-dən sonra nəyin üzərinə düşəcək? A-nın üzərinə düşəcək. Boz zaman da biri baxın burdadır. 3-cü boz zamanı da araşdırsam, 3-cü bozlama burda K-nın üzərindədir. Bir addım hərəkət eləyir, gəlir C-nin üzərinə. Getməyə yeri yoxdur, qayıdır əvvələ Y-nin üzərinə düşür. Bir addım da hərəkət eləsə A-nın üzərinə düşür, bir addım da hərəkət eləsə D-nin üzərinə düşəcək. Yəni burada baxın, şəklimiz bu formada olacaqsa, bu formada görsən bizə E variantıdır. Cavabımız deməli E variantı olur. Növbəti dostlar 57-ci suala baxırıq. 57-ci sualda Fiqurara baxsaq, kvadratdır, dairədir, səkkizbucaqdır. Yenə kvadrat var, dairə var. Növbəti fiqurumuz olmalıdı neçəbucaq? Səkkizbucaqlı fiqur. Səkkizbucaqlı olacaqsa B də çıxır, C də çıxır, E variantda çıxır. Qalır A ilə D. İndi oxların baxın, işarələrinə baxsaq, ox işarəsi bizdə birinci ox yuxarı baxır. 45 dərəcə saat istiqamətində dönüb bura gəlib. Yenə 45 dərəcə saat istiqamətində dönür sağa gəlir. 145 də dönəndə baxın bura gəlib çıxır. 1.45 də dönəndə tam 6-a düşür, 1.45 də dönsə sol tərəflik baxın belə görsənəcək. Oxun biri bu formada görsənirsə, yenə A-da da, D-də də, də ödənilmiş olur. A-da, D-də də var. Sadəcə bu balaca ox bizdə bu hərəkət edən 45 dərəcə dönən hansı oxdur? Baxın, balaca oxdur. İstənən halda balaca ox həmişə 45 dərəcə dönübdür. Demə bizdə balaca ox sol tərəfdə e, baxın bucaq altında dönübdsə, bu hansı variantda ödənilir? D variantında. A variantında isə bundan uzun oxu göstəribdi. Ona görə A variantını götürməyəcəm. Növbəti 8-ə baxırıq dostlar. 8-də fiqurun hər hissəsi bir addım yer dəyişir. Baxın, üçbucaq bizdə bu hissədədir. Bir addım saat istiqamətində yer dəyişir, yuxarı gəlir. Bir addım da yer dəyişəndə sağa düşübdür. Bir addım da yer dəyişsə tam 6-sıya gəlməlidir. Üçbucaq 6-da olacaqsa A variantına ödənilir. B-də, C-də, D-də ödənmir ya A-dı ya da E-dir. Bu zaman dostlar Aylan yenin fərqlərindən biri nədən ibarətdir? Gəlin belə deyək də digər hissələrin hərəkətini artıq deməyim. Bizdə 3 dənə rəngli hissə var. Biri bu kənardakı, biri üçbucaqda, biri də bu ortadakı hissə. Yəni rəngli hissələrimiz 3 dənədir. Biri kənar xəttdə, biri orta xəttdə, biri də üçbucaqdadır. Amma bizdə baxın, burada E variantında kənarda 2 dənə rəngli verib, bir də üçbucağı verib. Axı biz bilirik ki, rəngli hissələr ayrı-ayrı yerdədir. E variantında eyni hissədə mənə 2 dənə rəngli hissə verir. Buna görə y də çıxır, qalır cavabım A kimi. Növbətə baxırıq 59-cu suala. 59-cu sualda hər biri isə bir addım yer dəyişir. Məsələn, üçbucaqı izləsəm, üçbucaq burdadır. Bir addım yuxarı qalxır, gəlir bura. Bir addım da üçbucaq qalxsa, artıq getməyə yeri yoxdur, üçbucaq düşü bitir. Yəni növbəti şəkildə üçbucağı görmürsüz. Onda 4-cü şəkildə də mən üçbucağı görməyəcəm. Üçbucaq itməlidir. Buna görə C variantını cavabdan çıxıram, üçbucağı verdiyi üçün. Bundan sonra düzbucağını izləsəm, düzbucaqlı baxın burdadır. Diaqonal istiqamətində yuxarı qalxsa bura gələr, bir də diaqonal istiqamətində yuxarı qalxıb küncə düşür, bir də diaqonal istiqamətində baxın beləsinə hərəkət eləsə, artıq onun getməyə yeri yoxdur. Yəni düzbucağın da artıq siz görməyəcəksiz. Düzbucaqlı da olmayacaqsa A variantı da çıxır. Deməli baxın bizdə qalıbdı 3 dənə variantımız. Bundan sonra dairəni izləsəm, dairə baxın bizdə sağdadır. Bir addım sola hərəkət eləyir, gəldi bura. Bir addım da sola düşdü kvadratın yerinə. Bir addım da sola gəlsə dairə birinci dama da olar. Birinci dama da olacaqsa bu bizdə hansı variantdır? B variantıdır. Növbəti dostlar 60-cı suala baxırıq. 60-cı sualda paralel açılıq kimi baxa bilərik. Paralel açılıq kimi baxsaq, fiqurun birini nişanlayıb digərini ötürməliyəm. Bu qaydada baxanda 3 bucaqdır, 4 bucaqdır, 5 bucaqdır. Növbəti fiqurum onda olmalıdır bizdə altıbucaqlı fiqur. Sualın yerində altıbucaqlı olmalı idi. B də gedir. E, sonra D variantında, E variantında çıxıram. İçərisindəki nöqtənin sayını izləsək, nöqtə burada 5 dənədir. Növbətində nöqtə deməli 7 dənədir, sonrakında 9 dənədir. Nöqtə 2-2 artır. 9-a 2 artırsam növ, nöqtənin sayı 11 olacaq. 11 nöqtə olmalıdsa cavabımız A variantı olur. C variantı da ödəmir. Digər yerdə qalan arcicluğa baxsasaz, yerdə qalan arcicluq 4 bucaq 6 bucaq, 8 bucaq. 4'dür, 6'dır, 8'dir. Bu 2-2 artırır. İçərisindəki nöqtədə 1 nöqtə var, 3 nöqtə var, sonra 6 nöqtə var. Nöqtənin sayı bir dəfə 2 artır, sonra 3 artır, sonra 5 artır, 4 artır və s. Nöqtənin sayı ardıcıl olaraq art art-artğa gedir. Deməli budur bu, bu məntiqlə qurulub. Növbəti dostlar, baxırıq 61-ci suala. 61-ci sualda birinci dairənin içərisindəki fiqurlara baxsaq, üçbucaq var, kvadrat var, dairə var. Bir də romb var. 2-ci verilən dairənin içərisindəki fiqurları araşdırırsam, yenə 2-ci dairənin içində də bu fiqurların hamısı var. Yenə romb də, dairə də, üçbucaq da, kvadrat da var. 3-cü fiqura baxanda, dairənin içinə baxanda, yenə bu dairənin içində 4 fiqurun hər biri var. Onda sıra gəlir bizdə 4-cü dairənin içində olan fiqurları araşdırmağa. Bu dairənin içində olan fiqurlardan, baxın, bizdə deməli dairə verilib, romb verilib, kvadrat verilib. Verilməyən fiqur hansıdır? üçbucaqdır. Verilməyən fiqur üçbucaqdursa, deməli kabizdə nəymiş? Üçbucaq imiş. Bundan sonra növbəti dairənin içərisinə araşdırıram. Növbəti dairənin içərinə baxsaz, üçbucaq artıq var. Romp da var, dairə də var. Olmayan nədir? Olmayan kvadratdır. Deməli elin yerində də bizdə nə olmalıdı? Kvadrat olmalıdı. El də kvadratdır. Deməli üçbucaq kvadrat olacaqsa, doğru cavab hansı variantdır? B variantıdır. Bir də bəzən olur ki, cavabda üçbucaq kvadratda verir, kvadrat üçbucaqda verir, ayrı-ayrı variantlarda. Və siz bunları necə seçə bilərsiniz? Alfaba sırasına görə birinci hansı hərf gəlirsə, gəlirsə, onun ifadə etdiyi fiquru birinci götürürəm. Sonra hansı hərf gəlirsə, onun ifadə etdiyi fiquru da həmin sırada götürməliyəm. Yəni qaydası bu şəkildədir. Deməli, dostlar, fiqur artçıqları mövzusunun 61-ə qədər sualların izahını sizə təqdim elədim. İnşallah növbəti videoların hansındasə 61-dən sonraki suallar nizahını təqdim edəyərik. Sağ olun, salamat qalın.